Verilişin aparıcısı Murat Dadaşov. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar, hörmətli tamaşaçılar, əziz həmvətənlər. Axşamınız xeyir olsun. Bugün 18 oktyabr Azərbaycan Dövlət Müstəqilliyi günüdür. 26 il əvvəl xalqımız azadlıq eşqi ilə dolu bir mübarizəsi sayəsində bu şərəfli yola qədəm qoydu. Həmin yol məmləkətimizin tarixində və hər bir ölkə vətəndaşının taleyində yeni mərhələyə qədəm qoydu. Nəticədə bugün dünya qarşısında abad, firavan və işıqlı gələcəyə malik müstəqil Azərbaycan adlı mükəmməl bir əsər var. M Group Production olaraq öz adımızdan, buradakı iştirakçılar, tamaşaçılar adından, hamının adından Azərbaycanımızı, başda cənab prezidentimiz İlham Əliyev olmaqla, bütün xalqımızı bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirik. Ölkəmizə saadət dolu günlər və qələbə sevinci ilə hər zaman yaşayırıq. Tanrı Azərbaycanımıza və xalqımıza yar olsun. Əziz dostlar, bu gözəl bir bayram əhval-ruhiyyəsinə, bizim bu gözəl bayram günümüzə bir gözəl xəbər də gəldi. Mən səhv etmirəmsə artıq futbol oyunu bitdi. Və biz neçə gün burada qeyd etdiyimiz hadisə, mən hesab edirəm ki, bugün uğurla başa çatdı. Heç-heçə oldu, heç-heçə ilə bitdi. Atletico Madrid, Qarabağ. Əlbəttə, Qarabağımız öz meydançasında böyük, nəhəng, illərin, nə bilim, böyük bir klubu Atletico Madrid'i Atletico Madrid bizə qalib gələ bilmədi. Öz torpağımızda bu bayram günündə sanki bir bayram yaşatdılar. Çox sağ olsun futbolçularımız, sağ olsun azarkeşlərimiz, sağ olsun Azərbaycan, eşq olsun. Əziz dostlar, xatırladıram ki, bu bayram günündə də biz yenə də canlı yayımdayıq. ATV telekanalında M Group Production bu böyük və çox maraqlı bir televiziya layihəsini təqdim edir. Dostlar, həqiqətən də maraqlıdır. Bir neçə gün bundan öncə, ayın əvvəlində biz 18 iştirakçı ilə 9 kişi, 9 xanımla bərabər bu şoya başladıq. Xanımlar və cənablar adlandırdıq. Bugün isə şoumuzun, belə deyim, tam ortasında 4 xanım və 4 cənabla şoumuzu davam edirik. Vüsalə Kərimova. Alqışlarınızla Vüsalə Kərimova ekranlarda. Vüsalə Kərimova bugün beyaz bir paltarda, ağ libasda gəlib qarşınıza. Sanki bir sevinç günüdür. Xatun Əliyeva. Xatun hər gün fərqli geyimlərdə, fərqli saç düzümlərində bizi sevindirmə. Hər dəfə çönürəm, deyirəm ki, bəlkə bir başqa iştirakçıdır. Bəlkə digəri qayıtdı şoya. Sən də, bəli, dəyişilən qadınsın. Dəyişilən qadınsınız, amma yeriniz dəyişməsin. Həmişə şounun axırına kimi qalasınız. İlkin Miskərli. İlkin Miskərli, aktyor, komediant və çox istedadlı bir şəxs. Rauf Əhmədov. Son günlər ərzində həqiqətən də bütün tamaşaçıların, gənclərin rəğbətini qazanmış Rauf Əhmədov və bizim dəyərli iştirakçımız bugün buradadır. Talib Taley. Talib Taley bugün çox ciddi giyinib. Mən bugün təsadüfən indi YouTube'da baxarkən bir yeni klipini, ola bilsin yeni deyil amma klipini gördüm. Talib Taley indi ifaçı kimi böyük bir rəğbət qazanır. Amma mənə elə gəlir ki, bir televiziya prodüsörü kimi, yaxşı kino, aktyor, xarici görkəmi var. Ola bilsin ki, yeni bir filmlərin birində Talib Taley aktyor kimi də özünü nümayiş etdirə bilər. Hələ düşünürəm ki, buradakı hadisələr biraz ona şərait yaradır, təkad yaradır. Vüsalə Əlizadə. Dünən Vüsalə Əlizadə bu şounun ən güclü iştirakçılarından biri olan Vüqar Əbdulovu kənarlaşdırdı. Vüsalə Əlizadə bugün qalib qismində qarşınızdadır. Elşad Xosem. Elşad bugün, bəli, saqqalsız falansızsa cavanlaşdı, bir 5 ildə cavanlaşdı. Elşad Xosem və ən nəhayət bugün qara eynəkli
dama. Bu qara iynəyin səbəbini araşdıracağım. Mehriban Xanlarov alqışlarınızla dediyim kimi 4 canab, 4 xanım, 4 xanım, 4 canab hamı oyuna hazır. Əziz dostlar, bugündən etibarən xüsusilə hər bir kəlmə, hər bir sükut, hər bir hərəkət, hər bir göz baxışı olduqca önəmlidir. Ona görə ATV telekanalının qarşısında rahat əyləşin, yaxın əyləşin və bizə diqqətlə baxın. Bu şounun tamaşaçıları şounun qaydalarını və gedişatını yaxşı bilir. Ona görə də mənim fikrimcə bugün nə baş verəcəksə sizə daha yaxşı aydın olacaq. Nəyi başa düşməyəcəksə çalışacaq burada araşdıraq. Səs vermənin nəticələri belədir. 8 iştirakçı belə səs verdi. Rauf Əhmədov. Xatun. Sadəcə xatun. Rauf Əhmədov. Elşad Xose. İlkin Miskərli. Vüsal Əlizadə. Mənə də maraqlıdır. Talib Dali. Rauf Əhmədov. Belə deyim, səhv eləmirsə 3 dəfə adı çəkildi, Rauf. Nəzər alsaq ki, Rauf da bu məsələdən xəbərdardır. Xəbərdardır. 4 nəfər insan Raufu bu şouda Raufla bərabər, 3 şəkili, bir də Rauf özü, 4 nəfər insan bir məqsədlə çıxış edəcəklər. Gəlin bu məqsədi araşdıraq. Raufu dəvət edirəm bura. Rauf Əhmədov. Mənim yadımdadır ki, şou ərzində olub elə bir hadisə ki, insan bir neçə dəfə çıxıb səs verməyə. Azdır ki, bu olub, Rauf. Mən bilirəm ki, bu səs verməyə çıxmaq özü-özlüyündə bir sizin, belə deyim də, aranızda olan söhbətə səbəbdir. Heç kim buraya çıxmaq istəmir. Və mənə elə gəlir ki, bugün sənin bura çıxmağın olduqca riskli bir addımdır. Sən bunu dərk edirsən. Ola bilsin ki, sənin məqsədin olduqca vacib bir məqsəd olduğu üçün ola bilsin, ona görə də sən bugün... O zaman vaxt dirməyə təcrübəm var, 1 dəqiqə ixtiyarında. Buyur. Xanımlar və cənablar, axşamınız xeyir olsun. Mənə layiqli bilirsinizsə, yenə o sözü deyəcəm. Mənə bu maşın şouda layiq görürsünüzsə, saxlayın. Mən maraqlı şou da göstərəcəm. Maraqlı fikirlərlə də bölüşəcəm. Maksimum bacardığımı sizlər üçün eləyəcəm. Bu qədər. Təşəkkür. Rauf Əhmədov. Təşəkkür ederim. Rauf, iştirakçısan, buyur, keç, maşın ətrafında dayan. Əziz dostlar, xatırladıram ki, səs vermə başladı. Biz Greenwich saatlarımızla səs vermənin başlamasını elan edirik. Xatırladıram ki, göz qarşısında nömrələr var. O nömrələrə zəng vurmaq yox, boş SMS yollamaq lazımdır. 3501, 3510 və 3550 nömrəsinə göndərilən hər boş SMS müvafiq olaraq 1, 10 və ya 50 səslə Rauf Əhmədovun şouda qalmasına şərait yaradır. Rauf Əhmədovu şouda görmək istəmirsinizsə, o daha tez getsin demək istəyənlər 4501, 4510 və ya 4550 eyni qaydada ixtiyarınızdadır. Dostlar, xatırladıram ki, Maşın Reality Showsunun bu buraxışdan etibarən bütün mobil operatorların abonentləri eyni nömrələrə göndərsə, öz sözünü demiş olacaqlar. Biz xatırladırıq ki, hər göndərilən SMS ödənişlidir. Bunu yaddan çıxartmayın. Və xüsusi qiymətlərlə bağlı indi məlumat ekranlarınızda nümayiş olunur. Mən hətta onu xatırladım ki, Maşın Reality Showsunda Rauf Əhmədovun şouda qalmasını təmin etmək istəyənlər
mobil Azərbaycan mobil operator telefonları olmayanlar hətta ödəmə kartı ilə, bank kartları ilə bunu edə bilərsiniz. 3w.maşınshow.com internet səhifəsi ixtiyarınızda. Orada həm qaydalar var, həm səs verə bilərsiniz, həm də Ulduz 1771 nömrəsi o da ixtiyarınızda. 3w.maşınshow.com. Dostlar, xatırladıram ki, Rauf Əhmədov buraya çıxıb və bir söz demək istəyir. O, burada sizin səslərinizi toplayıb, şouda öz addımını atacaq. Mənim bir sualım yaranıb və bu sual olduqca vacibdir. Var elə bir hallar, Rauf, ki, insan deyir ki, vallahi, nə bilim, çıxdım, çox yorulmuşam, gedirəm. Mənə şərait edir, mən çıxım gedim. Mən bir şey demək istəyirəm. Maşın şou 1 olsaydı, mən əlimi götürüb gedərdim. Mən birinci olardım belə müğənni ki, əlimi. Bu 15-dir, mən heç bir müğənnini təkrarlamaq istəmirəm. Hədəfim də var, El Clasico bugündür. Mehriban xanım, mən sizi çox istəyirəm, sizlə oynayacağım, özdə mədəni şəkildə. Yəni, hədəf? Hədəf Mehriban xanlarova. Hədəf Mehriban xanlarova. Bu barədə elanlar gedirdi. Haqlı danışaq. Yəni, bu təsadüfən yaranmış bir hadisə deyil, Mehriban xanım. Bu barədə məlumatlar var idi. Elan edirdi, anons verirdi, El Clasico, Derbi, nə bilim, müxtəlif adlar verirdi bu işə, amma Rauf Əhmədov həqiqətən də Mehriban xanlarovanı hədəf olduğunu hələ o gündə elan elədi. Mehriban xanım, buna sizin münasibətiniz? Axşamınız xeyir olsun. Mən dünya Azərbaycanlılarının bayramını təbrik edirəm. Bu fürsətdən istifadə edim, bilmiyorum, Rauf bəy mən çıxardar. Mən bu içəkə öz təşəkkürümü bildirəm, o xanımlara təşəkkürümü bildirəm ki, neçə gündür bizlərlə belə gözəlcə davranırlar, saç düzümüz, makyajımız hər bir yerində və mən Alza dükanına öz təşəkkürümü bildirəm ki, belə gözəl əlbisələrlə məni hər gün burada görmək istəyiblər. İnşallah ki, qalsam yenə də o əlbisələri giyəcəm. Bəli, Murad. Eynəyə görə kimə təşəkkür bildirmək, ya əksinə eynəyə görə kimə bir şikayət eləməliyik? Bu eynəyin səbəbi nədir? Eynəyi də mən burada dayanan, maşının ətrafında dayanan sənət yoldaşlarıma təşəkkürümü, yox, buradakı reality show dostlarıma təşəkkürümü bildirəm ki, bugünü mənə vadar elədilər ki, mən bu gözlüyü gözümə taxım və tamaşaçıların qarşısına çıxım. Səbəb? Səbəb artıq mənə bəlli idi ki, Rauf qətiyyətlə bugün mənim adımı çəkəcək. Baxmayaraq ki, dünən Vüsalən adını çəkmişdi ki, mən Mehribanı qoyuram qırağa, Vüsalə Kərimovanı, çox üzr istəyirəm, Əlizadə, yəni familiyanı demədim, Kərimovanı onunla savaşacağım. Biraz ucadan deyim, mən belə başa düşürəm ki, hansısa bir... İnanın ki, mən özümdə deyiləm. Aydındır, aydındır. Hər halda dünən Mehriban xanlar deyir ki, Vüsalə Kərimovanın adı çəkilmişdi. Bugün yenə də hədəf Mehriban xanlarovadır. Doğrudan da belə idi, həqiqətən belə idi, amma... Murad müəllim, əgər yadındadırsa, Raufun o mənim adımı çəkəndə mən dedim baş üstə. Yəni, sadəcə onu dedim baş üstə. Əgər məni istəyirsənsə, çıxıb... Aydındır, Rauf dedim, mədəni sürətdə aparacaq mübarizə. Nə deməkdir o? Mədəni sürətdə deyəndə ki, mən artıq əski heç kim danışmamışam, ola bilsin səs ucaltmışam. Bu da həm də efirdən də kobud görsənir. Ona görə deyirəm, mədəni, sakit şəkildə öz oyunumuzu oynayaq. Mən itki baş verməyib, Mehriban xanım, ya siz çıxacaqsınız, ya mən, yəni bu ölümcül bir hadisə deyil. Oynayırıq da, quzu kəsərəm sizə. Oynayırıq. Qalanlar onda uzanın, yorğan döşək versinlər, biz sadəcə sakit olun, ha? Xahiş eləyək. İndi ya əcdadın başını kəsirdilər, indi get-gedik quzulara keçiblər. Quzu kəsirlər indi yavaş-yavaş, hə? Axşamınız xeyir olsun, bütün Azərbaycan xalqını bayram münasibətilə təbrik edirəm. Amma bu günləri biz necə başlamışdıqsa, kim ki bura çıxmayıb, yəni səs toplamağa, bir-bir istəyirdi ki, onlar çıxsın. Çünki dünənləri Elşad Xose bizi ilə danışanda dedi ki, bugün sən çıx Vüsalə, sabahları mən çıxacam. Əslində Rauf çox ürəkli deyildi bugün çıxmaq. Deyirdi ki, mən Mehriban xanımla oynayacağam, amma bugün onu gözləmirdik əslində. Sonra belə qərara gəldilər ki, Rauf çıxsın. Kim qərar gəldi? 4 dənə şək
3 dənə şəkil var. Özü mənə dedilər ki, at Kinan. Mən dedim ki, mən Raufun şəklini atmayacağam. Heç birimiz atmadıq. Yəni bu Heç birimiz kim? Qızda? yox, Vüsalə Əlizadə atmadı, mən atmadım. Mehriban xanım İlkin atmadı. Elə bir Talib Talib, Vüsalə Kərimov, bir də Elşad Xosey atıb Raufun şəklini. Yəni bəlli bir qruplaşmalar var da, yox. Mehriban xanlarova, İlkin, Vüsalə Əlizadə, bir də xatun bir qruplaşmadır. Vüsalə Kərimova, Talib Talib və 2 nəfər cavan oğlan Rauf Əhmədov və nəhayət Elşad Xosey. Mən fikirləşirdim ki, bugün Rauf üçün hələ tezdir bura çıxmağa. Bura çıxmağa tezdir. Yəni bugün Talib Talih də ola bilərdi, Elşad Xosey də ola bilərdi. Fərqi yoxdur. Çünki Elşad Xosey birimizi uzaqlaşdırardı da. Onsuz da 4 qız qalıb, 4 bəy qalıb. Yəni 4 xanım, 4 bəy qalıb. Elşad da demişdi ki bizə ki, məni atsaz, yəni mən səs toplasam xanımlara dəyməyəcəm. Bugün sözünü dandı. Dedi ki, mən xanımlar dedim, dəyirsən, dəy. Mənə get səs topla, məni çıxart burdan. Amma oyun oyna ginanda təzədən Rafı bir də odun közün qabağına atmayaq. Kim vadar elədi Rauf? Qurban bir də. Mehriban xanım bugün doğrudan da özünü pis eləyirdi. Yəni hər şey qoyuram qırağa, bir insanlıq naminə lazım deyildi. Yəni bu insan olar da 1-2 gündən sonra olardı bu hadisə. Çünki Rauf dəfələrlə deyirdi ki, mən 3 gündən sonra oynayacağam. Yəni Raufun dediyinə sab oynamalıydı. Oradan da tez oldu. Anonslar vardı 2 gündən sonra falan peşməkan, amma hətta biz zarafat elədik bu barədə ki, yəni 2 gün qalacaqsa mı? Yəni mən belə başa düşdüm xatun dediyindən Raufu bura çıxmağını vadar elədilər. Mən elə hiss elədim. Ona görə də mən heç kəs... Kim? Elşad. Elşad vadar elədi onu, yaxşı elədi, bu oyundur. Amma mən nə qədər onları dilə tutdum, başqa yerlərə yozdular. Əlbəttə ki, hamı hər şeyi gözəl başa düşür, amma kimə nə qədər sərf eləyir, o qədər başa düşür. Əlbəttə. Elşad, onda axşamın xeyir. Niyə? Axşamınız xeyir. Mən də təbrik edirəm bütün həmyerlilərimizi. Nəysə, o keçək oyuna. Mən demişəm ki, müəyyən epizoda kimi xanımlarla işim yoxdur. Sözümün üstündə də dayanmışam. Gördüyünüz kimi, Rauf məndən yaşca balaca olsa da, bu o demək deyil ki, Raufun düşüncəsi yoxdur, öz ağlı ilə hərəkət eləmir. Rauf yetərincə düşüncəli insandır və öz ağlı var. Yəni, burada lazım deyil mənim üzərimə, ruslar demişkən, strelki perivodic. Məsuliyyəti atmaq sən. Bəli, məsuliyyəti atmaq. Bacarırsa siz də kimisə qabağa verin. Dapustin, mən bugün Raufu qabağa vermişəm. Bəli, mən Raufu qabağa vermişəm və Rauf bugün Mehriban xanımı vurmalıdır. Rauf deyib ki, 2 gündən sonra El Klasiko olacaq. 2 gün keçib, El Klasiko bugündür. Və Raufun sevərləri naminə, Raufun keçən dəfə Dəstəksiz Raufu bugün. dəstəyən bugün Raufa, amma yəni necə deyərlər, səs istəmirəm, mən onsuz da demişəm. Mənə toxunmayana kimi mən heç kimə nə qalsına, nə geçsinə səs istəmirəm. Sadəcə olaraq dəstək. Elşad Xosey fanatları bugün Raufa dəstək olsun, yoxsa yox? Elşad özü dəstəkdir, amma fanatları gözləsin Elşad çıxanda dəstək olarlar. Aydındır, aydındır. Yaxşı, gəlin bir süjetə baxaq onda o zaman. İştirakçılar arasında bir maraqlı söhbət baş verib. Gəlin bu söhbəti izləyək. Qamdır ya, söhbət eləyin. Evet. Baxın, Rauf atsa, onlar Mehribanı səhv eləmirlər Raufun atılmağı. 1, 2, 3, bir dənə də qız qoşulsa bizə, bəs polunu bəs eləyir, 4 də bəs eləyir. Bu öz-özünü ata bilməyəcək. 1, 2, 3, bir dənə də qız 4. Xatunla danışaq, xatun da atsın onu üstü. Sabahda Talib çıxsın, Talib işini görsün, bilsin də mən çıxıram. Əslində qızlar da tək-tək oynayır, istəyirəm. Necə gətirər. Mən onu deyirəm də, təklikdə başqa şey deyirlər. Amma o şey... Yox, nəsə axşam istəyirəm, tək-tək oynayır. Mehriban üstünə çox getdi. Əvvəldən o çox gedirdi axı hamının üstünə. Yəni şeylər yada sal. Adamı deyirlər ki, çıxmışdın, çıxardardı. Hə, daha nə təzdən. Сегодня я тебе еще Мehriban вытащит, завтра пусть Талиб выйдет, вытащит Висалю. А потом я выйду или девочек оказалось самого, или Талиба самого своего.
Aşındayıq xanımlar və canımlar. Xatırladıram ki, Maşın Reality Showsunun bu günündə bizə dəstək olan insanların da xüsusi bizim həm təşəkkürlərimiz var. Onlar da bayram münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edir. Bravo onun adından bütün Azərbaycan xalqına atəş dolu salamlar. Əziz dostlar, bugün Bravo'nun əla qiymətlər stendində çox sərfəli bir təklif var. Bax, bu paltaryon və qabyon maşın birlikdə inanılmaz bir qiymətə. Həm paltaryon maşın, həm qabyon maşın ikisi birlikdə cəmi 999 manata. Hər ikisinin çox yüksək texnik göstəriciləri var. Paltaryon maşın 6 kiloqram tutmalıdır, hətta rəqəmsaldır. Qabyon maşın isə 12 person tutumu var və proqramların sayı 5'dir və hər iki məhsul A+, enerji sərfiyyat sinifinə aiddir. Gördüyünüz kimi hər iki məhsulun görünüşü də çox gözəldir, xüsusi qara seriyaya aiddir. Çox zövqlü və elegant görüntüləri var. Bu paltaryon və qabyon maşını hər ikisini 999 manata almaq üçün Bravo Hipermarketə üst tutun. Kampaniya yalnız 19'u və 20'si oktyabr tarixlərində davam edəcək. 19 və 20 oktyabr tarixlərində belə fürsəti əldən verməyin. Maksimum keyfiyyəti minimum qiymətə almağa tələsin dostlar. Bütün bunlar Bravo Hipermarketində. Təşəkkürlər. Mən xatırladıram ki, Maşın Reality Showsunun bu gecəsi Rauf Əhmədov və ya hədəf seçdiyi Mehriban Xanlarova üçün ola bilsin şou 15-ci maşında sonuncu bir gecədir. Bax, bu gecəni də siz iştirakçılarla bərabər yaşayın, onlara dəstək olun. Ya hə deyin, qalsın deyin, ya getsin deyin. Mehriban Xanlarova tərəfdarları, düz Mehriban Xanlarova hələ bir müraciət eləməyib. Amma yenə də nədənsə çox həyəcanlı və mən indi hal-hazırda başa düşürəm ki, bu gecənin və bundan öncə 2 gecənin yəni bundan sonraki 2 gecənin daha doğrusu üzrəm. Bundan sonraki 2 gecənin planını Elşad Xosi sayəsində həyata keçirilir. Yəni Elşad Xosi bunun Mənə maraqlı bir başqa məsələ var. Mən sadəcə indi eşitdim, başa düşdüm ki, bir qruplaşmadasınız. Amma dünən Rauf Əhmədov Vüsalə Kərimovanı dəvət elədi duelə, belə deyək. Dedi ki, Vüsalə ilə. Amma axşamdan etibarən Vüsalə artıq bir qruplaşmadadır uşaqlarla, hə? Əslində mən bir şey deyim, əslində mən heç bir qruplaşmada deyiləm. Əgər yadınızdadırsa, dünən verilişdə mən elan elədim ki, mən artıq heç bir qruplaşmada deyiləm, tək oynayacağım. Sadəcə, kimsə öz şəklini atıb ora çıxmaq istəyirsə, mən o adamdan öz zəmanətimi alıram. Mən deyiləm ki, hədəfin. Mən deyiləmsə, buradakı hər kəs mənim üçün hədəfdir bu oyunda. Və mən Raufdan zəmanətimi aldıqdan sonra, bəli, onun şəklini atmışam. Və bir səbəbim də var bunun üçün. Mən bugün səhər-səhər daha doğrusu dərk elədim. Dünən demişdim ki, bir gecə kifayətdir bütün bunları düşünmək üçün. Mən bugün düşündüklərimdən belə əsaslandım ki, əslində mən güclü oyuncu olaraq ortalıqda sadəcə oynanılmışam. Bu da nədən ibarət olub? Xatırlayırsınızsa, biz öncədən danışmışdıq ki, xanımlar cənablara qarşıdır. Hər xanım bir cənabı hədəf götürmüşdü. Və Günellə bizim aramızda mübahisələr yarananda Mehriban xanım Günelin üstünə getdi ki, dayan, eləmə, etmə falan. Amma alınmadı, Günel gəldi. Amma mən elə gəlir ki, xanımlar bir olsaydı... Üzr istəyirəm. Bax, bu ifadə, mən bu sualı talıba. Siz deyirsiniz, maşallah, jurnalistsiniz, televiziyaçısınız, amma fikriniz uzanır. Sanki özünüzü bir sığortalamaq istəyirsiniz. Mahiyyət itir ortada. Mən istəyirəm bu konkret sizin dediyinizdən bir sual. Talib eşitdin də qardaşlar nə söhbət gedir. Oynanıldı, belə oldu, sən çıxırsan, qadın çıxardırsan, sonra səhərsi gün sənin özünü çıxardırlar. Sən bu plandan xəbərin var yoxsa yox? Xəbərim olmasa da etdi, yəni bilirəm ki, ola bilər belə şeylər. Siz görürsünüz necə aciz qaldınız bir anda belə. Mənim fikrim ki, siz acizsiniz bugün. Bugün Raufdan özüm soruşdum. Mən bu sualı istəyirdim, yenə də Rauf'a deyim. Yəni, təkidlə çıxdım bura, yoxsa öz ixtiyarına? Özün istəyirdin Rauf, yoxsa? Bilirsiniz necədir? Mən əslində çox pis vəziyyətdəyim. Nəyə görə? Çünki tamaşaçılar mənim Mehriban xanımla oyunumu gözləyirlər. Bugün amma əslində mən dedim Vüsalə Kərimov olsun, sabahların biri gündə olsun Mehriban xanım. Mən bilirəm ki, bu real söhbətdə, mən birinci dəfədir hələ yaxşı tam
tutmuram. Yəni mənim sözümün canı nədir? İndiki vəziyyətdə, başa düşdüm Murad bəy. İndiki vəziyyətdə açığı mən istəmirdim. VMZ-lərdə də yəqin kadrlar var. Süjetlərimizdə. Süjetdə var ki, əslində Mehriban xanım bugün özünü çox pis hiss eləyirdi. İndi mən də qalmışam arada. Mən bilmirəm, vallahi. Sən mənim sualıma cavab vermədin, Rauf. Ona görə də gəlin bir video baxaq. Biz sadece bütün burada baş verəndə nə varsa, sadece diqqətlə baxın ekranlara dostlar. Kanallarınızı çevirməyin. Diqqətlə baxın. Mən sual verirəm və bu sualların hər birinin cavabı var. Və mən bilirəm bu cavabları. Və mən sadece istəyirəm sizə bir şey göstərim. Baxın, görün nələr baş verir. Diqqət ekranlara. Mənim oyunum var, mən Mehriban xanımla oynayacağım. Mədəni də oyunum oynayacağım. Rauf sən də çıxırsan 5 dənə söz deyirsən. Dünənləri dedin ki Vüsalə ilə. Niyə Vüsaləni dedin aslında? Kimdir? Demir də Rauf. Rauf dinən də eşitsin. Nə deyim, Brat? Mən deyirəm, mənim Mehriban xanımla oyunum var. Yəni, nə Mehriban xanıma dəyilir, nə mənə. Rauf dedi ki, 2 gündən sonra mən oynayıram Mehriban xanımla. Lazım gəlsə Vüsalə ilə də oynayıram sonra. 2 gündən sonra demirsən ki, oynayıram Mehribanla. 2 gün keçib, bugün oynayırsan yoxsa yox? Dünən başqa söhbət oldu. Neysə. Görsən bu gün üçün heç nə cavab yoxdur. Dünən sən dedin ki Çünki oteldə başqa cür danışırıq. Maşında eyni Mən oteldə gələn kimi yatıram, daşı qapıda. Yox, səhər, bugün səhər. Mən səhər o qədər sürpriz eşidirəm açığı. İndi də ki o 3 dənə fikir dəyişən adamdır. Qurban çıxır deyəcək, birdən deyər Vüsalə, birdən deyər belə. Nə deyirsən Rauf? Ay Sonra 2-2 Heç kimin vaxtı elə şey qalmış ki, 3 gündən ən çox təzyiq. Oynayaq Mehriban xanım bugün. oynayırsa, Hə, oynayaq Mehriban xanım. necə istəyirsən? Atın şəkli. Bu verin, özünə inanırsan. Yox, mən sizə Mən uduzmağımda sənin şəkli üzr istəyirəm atmayacağım. ifadəmə görə. Yanındakılar atsın. Get. Vallahi oyundur. Mən də layiq deyiləm heç. O sizi çıxardan oğlan əgər çıxartsam, mən də layiq deyiləm. Çünki sizin xətrinizə dəymişəm. Bu da yəni kamera işləyir, ona aidiyyatı yoxdur. Əsas mən özümü aldatmayım. Vallahi mənim də ürəyim ağrıyır, səsim titrəyir. Mən özüm pis eləyirəm, neysə. Qadındır indi pisdir vəziyyəti. Mən indi nə bilim. Ay şad. Deyə görsən сегодня. Плохо пусть руку берет, уйдет, да. Плохо зачем играет? Heç kimi qorxutmasın Elşadın əlini götürməyi. Bu Elşad o səs vermə anındadır. Səs vermə anında baş verdi. Səs vermə vaxtı bir iştirakçıların adları çəkildi və Elşad da getdi həmən dəqiqə lövhəyə. Mən bu videodan da başa düşdüm. Siz də onu əminəm ki, dərk edirsiniz ki, bu Raufun öz şəxsi ixtiyarı ilə baş verən bir hadisəyə oxşamır. Mən demirəm ki, belə deyil. Oxşamır. Rauf bu günləri doğrudan da çıxmaq istəmirdi. Bizim də oyunun qaydasını yenə təkrar edirəm. Yəni ya bugün Elşad bizə söz vermiş ki, bugün mən çıxacağam. Sonra çıxdı, başqa sözdür. Rauf doğrudan bugün çıxmaq istəmirdi. Yəni onun bura çıxmağına görə dedim ki, Rauf, mən sən özünü oda atırsan, mən buna şey eləməyəcəm. Həm də Mehriban xanım sən çıxarırsan, mən bu işə rəvac verməyəcəm. Ona görə mən sənə şəkil atmadım. Hamımız qaldıq bax belə. Uşaqlar da bir-birinin şəklini atdı. Xatun, nə avladaq, nə gizlədək? Hamının xeyrinədir ki, ən azı, belə deyim də, ən azı bir nəfər gün ərzini getsin. Ən azı bir nəfər. Vüsalə Kərimova gəldi, Talı Taliyin metodu var idi da, yəni gəlib soruşur ki, əzizim, şəkli at deyirlər ki, şəkli mən deyiləm hədəf, mənəm hədəf, yox, onda okey, mən getdim atdım. Rahatlaşdı, sığortalandı. Özə İlkin Raufa dedi ki, Rauf dedi atın mənim şəklimi. İlkin ona dəfələrlə dedi ki, sən doğrudan istəyirsən mən sənin şəkil atım. Belə baxır onun üzünə, heç nə demir, heç nə demir. Ona görə İlkin də cavab almadığına görə getdi o Vüsalənin şəklini atdı. Vüsalə də onun şəklini. Aydındır. Hər gün hər iştirakçı özü gəlib deyir ki, mənim şəklimi atın. Və bu ümumi tərəfdən, iştirakçılar tərəfdən qəbul olunur. Bu dəfə sanki dedirtdirdilər insana ki, get bunu, bəli, Elşad. Qızlar o mənim sözümdən tutublar ki, mən qızlara toxunmayacağam. Bir dəqiqə nəticəyə baxar, Elşad üzr istəyirəm. Bir dəqiqə nəticəyə baxar. Nəticələr bu dəqiqə belədir. Bu
nəticələr birbaşa 94,62% qalsın deyək. 5,38% getsin. Əlbəttə aydındır. Qızlar ondan tutub ki, mən demişəm ki, qızlara toxunmayacağam. Təkidlə istəyirlər ki, mən bugün çıxım və oğlanlardan birini vurum. Yox, çıxmalısan deyəndə məndən başqa da oynamayanlar var. Mən çıxmaqdan qorxmuram və zamanım gələndə çıxacağam. Söhbət onda deyil. Amma məndən başqa da oynamayanlar var. Yəni mən sadəcə başqa bir şey başa düşmürəm. Rauf oynamışdı axı. Necə oldu ki, Raufu təzədən orada ya istəyirdilər ki, Talib çıxsın, Vüsaləni çıxartsın. Onların qızların planı buydu. Və ya istəyirdilər ki, mən çıxım, qızlara toxunmayım, oğlanlardan birini. Sən də qərar aldın ki, Sizin planınız idi. Danışım, belə danışım. Demək, ilk dəfədən Vüsalə deyirdi ki, mən hədəfim Talib Talehdir, ondan Vüsalə elə deyildi. elədir. Həmişə elə deyirdin. Sonra bugün dedi ki, Elşad dedi ki, mən istəmirəm, mənim də vaxtım gələndə şəkilimi atıracam, çıxacam ora. Dedim onda Talib sən şəklin atılmayıb. Sən şəkil Üzr istəyirəm. Mən bu vaxt gələcək məsələsi hardan qaynaqlar və nə ilə bəlli olunur? Bütün bunlar dərhal reklamlardan sonra baxaq və qayıdın bizə. Müzakirəmiz davam edir. Renaissance Palace, aziz dostlar, biz iştirakçılarla beraber otelden danışırdık. Biz orada çok güzel rahatlık tapmıştık. Hakikaten canlı yayın tarandan sonra gelip güzel vakit geçirdik. Kinolarımıza bakırız. Renaissance Palace Azərbaycan xalqını milli müstəqillik günü münasibətilə ürəkdən təbrik edir. Müstəqilimiz əbədi, dövlətimiz isə daim güclü olmasını arzulayır. Əziz dostlar, Renaissance Palace premium mənzillər üçün inanılmaz qiymətlərdə təklif edir. Noyabrın 30'una dək premium mənzillər olsun. Premium mənziliniz olsun. Bu gözəl bir kampanyadır. Premium mənziliniz olsun adlı yeni indirim kampanyasıyla cəmi 20% ilkin ödəniş etməklə sizin də Renaissance Palace'da mənziliniz ola bilər. Cəmi 20% ilkin ödəniş. Üstəlik, kampanya müştərilərə mənzilin ümumi dəyərinin 30%'ni 24 ay ərzində faizsiz daxili kreditle ödəmək imkanı verir. Mənzil alan şəxs qalan digər məbləği isə 25-ci ayda ödəyə biləcək. Dostlar, tələsin. Bu fürsəti əldən verməyin. İndirim kampanyası yalnız noyabr ayının 30'una dək davam edəcək. Renaissance Palace Premium yaşayış kompleksi də bax, bütün bu gözəlliyi sizin də ekranlarda gördünüz. Biz özümüz də orada olmuşuq. Gözəl bir vaxt geçirmişik və orada olarkən mən həqiqətən də böyük bir inşa proyektinin canlı şahidi olmuşam ki 3 hektar torpağın tam yarısı, 1 hektar yarımı meşə tipli park var. Bax, bu park yalnız o premium mənzillərdə yaşayan insanlar üçün nəzərdə tutulub, onların ixtiyarına veriləcək. Renaissance Palace'ından maraqlanan insanlar www.renaissancepalace.az saytına veya 050 715 88 88 nömrəsinə zəng vura bilərlər. Bugün çox maraqlı bir gün keçdəsinə qalsan. Maraqlı ona göre maraqlı keçdi ki dostlar, iştirakçılar artıq açıq mübarizə, ay nə bilim səs-küylü falan söhbətlərdən çox kənardılar. İndi soyuq mübarizə gedir, himcimlə, göz qaşı ilə, ən təsirli sözlərlə belə. Hətta bax bu reklam fasiləsində mən Elşad və Rauf'la bərabər dayanarkən mən onda da hiss elədim ki Rauf bir təlaş içindədir. Tərəddüd edir, bilmir, qərarını verə bilmir. Elşadın bir kəlməsi çox yadda qaldı. Elşad dedi ki, çalış bu dəfə özünü biabır eləmə. Çalış bu dəfə özünü biabır eləmə. Rauf, səndə elə təəssürat varmı ki, keçən dəfə özünü biabır elədin? Və bu nə ilə bağlıdır sənin aləmində və... Bilirsiniz, hər cürə insanlar var. Yəni, mən o bir söz var, dollar deyiləm ki, hamı məni sevsin. Amma yəni vəziyyət elədir ki, mən söz vermişdim ondan sonra 2 gün. Mən bilirsiniz, şovdan əlavə mən elə bilirəm bu davam da eləyəcək. Elə bir boğazımda nəsə qalıb, onu mən udmaq istəyirəm, Murad bəy. Davam ya tamam olmalıdır, ya xanım qalacaq burada, ya mən. Yəni buna nöqtə qoymaq lazımdır. Nə?
Nə? Qalsın, getsin. Dostlar, bir şey var. Məni bir siz də maraqlandırır. Məni maraqlandıran odur ki, bir neçə gün bundan öncə çılğın, nə bilim, ifadələri ilə, nə bilim, zarafatları ilə, məşhurların statlarını gətirməklə, digərləri ilə yadda qalan Rauf bugün sanki belə bir məsum, aciz, utancaq bir oğlandır və hətta öz bugün verəcək qərarından belə utanır. Kimsə belə başqa cür fikirləşir, yoxsa yox? Yenə də onun əvəzinə İlşad danışır. Kimsə başqa cür fikirləşir, yoxsa yox? Buyur xatun. Ona Elşad elədi elə. Mən dəfələrlə ona dedim ki, Rauf, əgər belədirsə və axtun tezdirsə hələ indi eləmə. Niyə deyirsən belə? Qızlar deyəndə ki... Qızlar elədi də, siz elədiniz. Mən eləmədim, başladıq sən düşdü üstünə ki, nə bilim, kişilik belə gəldi, xanımlıq belə gəldi, Mehriban xanım bir dəfə çıxıb artıq, niyə onun üstünə gedirsən, belə, elə. Yaxşı, olub o sözlər, yaxşıdır. Nə olub da, olub, necə? Talıbı da vermək istəyirdiniz, qabağa alınmadı. Simboli. Deyilir, təhrik olundu. O, yəni təkliflər, təzyiqlər belə deyək də, nə mənada. Sən niyə çıxmırsan, çıx. Mən dedim, problem yoxdur. Çıxmaq istəyirdi o. Mən dedim ki, yox, əvvəldən demişəm, həmin sözü yenə deyirəm. Dedim, nə vaxt şəkilim atırsa, mən etiraz eləmirəm. Tamam, və mən sənə bir fürsətdən istifadə elə bir şey deyim. Burada oyundur, yəni çox şey deyilə bilər, çox şey gizlənilə bilər. Yəni, mən səni kimi burada təmiz oyun oynayan oğlan görməmişəm. Ya Raufun elədiyi niyə qınıyırsan, İlşad? Sən və ya digərləri. Bu oyundursa niyə qınıyırsınız onu? Onu qınayan yox. Və niyə deyirsiniz ki, biabır olmuşdun dünənləri elədiyin? Axı deyirsiniz, oyundur. Siz sözünüzün cümləsi, yəni mənə maraqlı siz nədir? İkili standartlar. Bugün Raufu bura çıxartmaq... Mən tamaşaçılarla bərabər gələm. Bilirsiniz, mən gün ərzində olmuram sizinlə. Mən tamaşaçılarla bərabər gələm bura. Və mən tamaşaçılarla bərabər bu şounu izləyirəm. Və mən sizə bir fikrimi söyləyeyim. Bu yenə də mənim subyektiv fikrimdir ha. Mən istəməzdim ki, kənardan mən düşünürəm ki, mən dediyim kimi görünür. Dostlar, necədir vəziyyət? Mənə elə gəlir ki, bu dəqiqə Raufu fikri, davranışını, ifadələrini idarə edən Elşad Xuseyni. Mən deməzdim ki, mən birincisi demirəm ki, bu pisdir. Əksinə, Elşad Xuseyni şounun qaydalarını zid heç bir şeyləmir. Elşad Xuseyni çox gözəl oynayır, çox gözəl taktikadır, çox əla taktikadır. Hər halda ona xeyir gətirir. Başqa Rauf üçün yanan yoxdur, inan mənə. Ona görə də mən... Səndən başqa Rauf üçün yanan yoxdur. Və sonunda mən bir sual verim, İlşad. Raufun bura çıxmağı, o da sənin bir ideyandır, yoxsa? İdeyam deyəndə ki, mənim dəstəyim olub onun ora çıxmağında, amma... Sözdə. Bəli, yalnız sözdə. Yalnız sözdə. Aydındır. Ancaq öz fikridir. Gəlin bir süjetə baxaq və mən izah edeyim, mən nəyə görə belə çıxış edirəm. Diqqət. Mən sözümü demişəm sizə, siz də mənə demirsiniz sözünüzü. Ona görə indi fikir dəyişmək yeri deyil də. O vəziyyəti yaxşı deyildi. Ona gedirəm bugün xahiş edirəm. Hardan çıxdı? Bugün dəymən olur. Mən şey deyirəm ki, bugün Mehribana dəymir. Nə barədə? Mehribanın o vəziyyəti yaxşı deyil. Rauf da demiş ki, 2 gündən sonra oynayacağım. Bugün kim atılmayıb, belə biz qayda qanuna görə kim atılmayıb. Baxın, düzgün danışıq. Siz gözdən salırsınız bunu. 2 gündən sonra deyib ki, mən çıxacağım, Mehribanla oynayacağım. 2 gün deyir ki, 3 gün dedi. Keçib də 2 gündə. Sabah yox, sabah dedi Vüsalə ilə oynayacaq. Sabah dedi, sonra da Vüsalə ilə oynayacaq. Vüsalə də deyir Görürsünüz, yıxıb sürüyürlər də, qoy çıxsın oynasın da. Qadınlar var da, dedi ki, mən sabah... Sizə nə var ya, belə Mehriban xanımı xoşlayansınız, əlinizi çəkin gedin, qoy qalsın oynasın da. Orada soruşuram, bir şey deyirsiniz, bura gəlirsiniz, bir şey deyirsiniz. Rauf səhv eləyib, qoyun səhvini düzəltsin də. Əgər Mehriban xanıma görə narahatsızsa, yenə də deyirəm, əlinizi çəkin gedin. Atırsan Rauf. İstəyirsə atıram. İstəyirsə atıram. Atırsan Rauf. İstəsə atım. Mən kim bu Kim desə ki, atıram.
Talib desə məni ataram. Mən də atıram. Xatun desə məni atarım. Yox. Mən deyirlər ki, qarantiya durursan ki, Rauf çıxıb fikrini dəyişməyəcək. Deyirəm, hə, qarantiya. Murat, mənim oyunum qalıb. Demişəm, söz vermişəm. O da istəmir də səninlə oynamaq. O oynamaq istəmir də səninlə. O Yox, var. oynamaq istəyir, istədi, istəmir. istəmədi. Biz siz necə bir üzr istəyirəm. Hamımız eyniyik, hamımız eyniyik. Fərq yoxdur, qadın, kişi, indi mübarizə. Güya Talib çıxsa, Talib güya dəqiq bilir ki, Vüsalə deyə Mehribandır. Mehribanı da vura bilər də. Yox, Talib da Mehribanla bilmir də, işin demir yox. də dəqiqdir. Talib da çıxsa dəqiq deməli. Yox, Ay mənlik Talib, söhbətin sən də getmir. çıxırsansa Deyirəm, işin əgər, yoxdur. dəqiq deməlisən də ki, elə deyil. O şəkil olsa deyəcəm. Mehriban xanlar bugün bütün danışılan söhbətlərin heç birində iştirak eləməyib. Bu qara eynəklərin səbəbi də hətta təcili yardım xidmətinin mən fürsətdən istifadə edib təcili yardım, dövlət təcili yardım xidmətinə özlərinin təşəkkürümü bildirirəm. Əməkdaşlara, rəhbərliyə həqiqətən hər zaman bizimlə bərabərdir. Həkimlər çox layiqincə, yüksək səviyyədə, çox böyük bir fədakarlıqla saniyə içində bizim yanımızda olurlar və o anda bizə yardımcı olurlar və bugün də kömək elədilər. Mehriban xanlar heç bir söhbətdə iştirak eləmədi. Amma gördüyünüz videolarda hiss eləyə bilərsiniz ki, bütün söhbətlər həm Mehriban xanlarla qarşıdır, amma eyni zamanda bütün söhbətlərdə daha çox aparıcı qüvvə, bu işin təşkilatçısı, prodüseri, rəhbəri, aparıcı qüvvəsi və necə deyirlər, təqidlə hamı ilə danışan oğlan evi tərəfi Elşad Xosi. Elşad Xosi bunu təşkil edib Rauf üçün. Raufun istəyi ilə və ya Elşadın istəyi fərq etməz. Bütün bunlar, mən sadəcə bu sualla yenə də Raufa müraciət edəndə, Rauf tərənnüm içində qalarkən, yenə də o cavabı verə bilmədi. O həmən Raufdur, ha, mən neysiz, siz deyilsiz, o həmən Raufdur. Bugün danışa bilmir, deyə bilmir heç. Mən sadəcə bilsiz nəyi deyirəm, dostlar? O şəkili atanlar, Rauf, bu sənin şəklini atanlar, bura çıxardanlar. Onların da xeyri nədir ki, sən onların xeyri nədir ki, sən ya qalacaqsa gedəcəksən, onların heç fərqinə də deyil. Gəlin açıq etiraf eləyək ki, bugün ikinci dəfə bura çıxıb toplamaq, bu Hasan Dişli ilə mümkündür. Heç kim demir ki, mümkündür. Əminəm ki, sonda elə səs toplayıb qərarını verəcəksən. Amma səs toplamasan belə, o insanlar üçün bir gündə səni xərclədilər. Və nə səbəbdən və nəyə görə? Və Elşad Xosa deyəndə ki, ona yanan bir tək mənəm, mən o sualla, ola bilsin ki, bu strategiyadır və bu strategiya bu dəqiqə uğur gətirir. Nəticələr isə bu dəqiqə belədir. Gəlin baxaq. 62,33% səs verən tamaşaçı qalsın deyir. 37,67% səs verən tamaşaçı getsin deyir. Yenə də Elşad da Raufa və digərləri, yoxsa yox. Raufa bugün dəstək çıxan varmı aranızda? Var? İştirakçılar, sizdən söhbət gedir. Sizdən söhbət. Kimsə Raufa dəstəkdirmi bugün? Diyanın, bir dəqiqə dostlar. Bir dəqiqə uşaqlar. Əyləşən tamaşaçılardan söhbət gedmir. Dostlar, Raufa iştirakçılardan kimsə dəstək olan varmı? Elşad. Görürsünüz, yeganə qalan mənəm. Nə? Raufa. Mənəm dəstək. Sən bunu eləməliydin ki. Sən axı gəldin müraciət edin hamıya. Mən o eləməli idim və şükür Allah da özü bilir. Mən yeganə Raufdur ki, şovdan kənarda, həyatda da biz onunla dostuq. Şükür Allah özü hər şeyi bilir. Burada onu təzyiq eləmək lazım deyil. Həm qızlara deyirəm, həm də ümumiyyətcə. O səhərdən hamımızı qırır çatır, əjdahanın Niyə? Həmən Mehriban xanım idi ki, təzə şovu təzə başlayanda kişilər belə gəldi, kişilər elə getdi. Ucadan danışmaq, kişilər qorxaqsız, beləsiz, heləsiz. Onun üstünə gedirdi, bunun üstünə gedirdi. Sən xatun, yadından çıxıb Raufa nələr deyirdin burada gün ortalar. Nə oldu indi? Rauf mənə tərbiyəsiz elirdi, deyirdim. Hə, görürsünüz. Sənə də demişəm, yadından çıxmaz. Mənə deməmsən heç. Sənə mənə duxun çatmaz deməyə. Duxu vurmuşsan, görərik. Yaxşı parfum vurmuşam. Görürük. Sən elə əlibi çəkməyindən danış, bütün internet sənin əlibi çəkməyindən yaxır. Ondan sonra danışaq. Elşad, hansı
onu bilək. Bilmirəm, hər halda diqqətli tamaşaçılar yaxşı bilər. Yox, diqqətli tamaşaçılar deyəndə mən sizdən, səndən də soruşmaq istəyirəm. Bilmirəm. Xatun əlini çəkib. Bilmirəm, mənim xəbərim yoxdur. Mən görməmişəm. Yox, mən görməmişəm. Onda o operatorlar səndən yaxşı görür. Mən görməmişəm. Yox. Yalan deyərəm. Bu inşaatın artıq ikinci oyunu başladı, hə? Mən belə başa düşdüm. Aydındır. Var. İnşallah. O zaman diqqətlə baxaq. Elşad Jose Rauf'la bərabər, Rauf Əhmədovla bərabər bu dəqiqə Raufa səs deyirlər. Mən deyə bilərəmmi bu sözü, yoxsa yox? Bəli. Siz ikiniz Bəli. bərabər Raufa səs deyirsiniz ki... Əgər Rauf bu dəfə fikrini dəyişməyəcəksə, mən Raufa dəstəyəm və öz tamaşaçılarımdan Raufa səs deyirəm. Rauf. Sən fikrini dəyişəcəksən, yoxsa yox? Yox, dəyişməyəcək. Dəyişməyəcəksən. Peki dəyişəsən mənə çıxardırsan. Ürəyi rahat olsun. Alınmır, alınmır. Mən özüm daxilimdə başqa bir müharibə aparıram. Alınmır, vallahi məni düzgün başa düşün. Mən yenə deyirəm, bu maşın bir olsaydı, mən əlimi çəkib gedərdim. Eləyiblər belə müğənnilər. Mən heç kimi paftor eləmək istəmirəm. Mən ona görə də axıra kimi mübarizə aparmaq istəyirəm. Belədir ki, yəni içimdə də bir müharibə var, yaşayıram onu. Çox gərginlik var burada. Əziz dostlar, bu gərginliyi hamımız bax zalda hiss edirik. Mən də əminəm ki, bilmirəm, siz onu hiss edə bilirsiniz yoxsa dostlar. Mən sadəcə bu arada bir söz deyəcəm və bu məlumat bütün Bakı sakinlərinə və şəhərimizin qonaqlarına aid olan bir məsələdir. 15 oktyabrdan 15 noyabr tarixlərində Bakı Shopping Festival keçirilir və o artıq başlayıb və 15 noyabra qədər siz Shopping Festivalinin təkliflərindən faydalana bilərsiniz. Bu Shopping Festivaldə iştirak edən bizim dostlarımız da var. Bu Optimaldır. Optimalda möhtəşəm 18+ endirim kampaniyası davam edir. Əziz dostlar, Optimaldan alınan hər məhsulun dəyərinin 18% əlavə dəyər vergisinin böyük qismini dövlətimiz sizə qaytaracaq və bu azmış kimi Optimaldan da 10% dəyərində hədiyyə veriləcək sizə. Məsələn, 1000 manatlıq soyuducu alırsınızsa, onun 100 manatdan çox məbləğini dövlətimiz sizə qaytarır. Üstəlik Optimaldan da 100 manat dəyərində hədiyyə seçə bilərsiniz. Kampaniya Optimalın yalnız Bakı filiallarında keçirilir. Kampaniyada Vestel'in və digər brendlərin bütün məişət texnikası və elektronikası iştirak edir. Paytaxtdan əlavə demək olar ki, bütün regionlarda da Optimal mağazaları var və Lənkəran, Masallı, Səryan, Şirvan, Kürdəmir sakinləri öz şəhərlərində Optimal mağazalarına gedib Vestel və digər brendlərin məhsullarını faizsiz kredit şərtləri ilə və super qiymətlərə əldə edə bilərlər. www.optimal.az Optimala biz təşəkkür edirik. Ona görə ki, Optimalın sayəsində Azərbaycanda Vestel artıq böyük, geniş kampaniyasına başlayıb. Vestel dünyanın deyərdim ki, ən güclü brendlərdən biridir. Həqiqətən də gözəldir. Türkiyədə istehsal olunur və Türkiyədən bütün dünyaya artıq başlayıb. Və bugün Vestel Azərbaycanda yalnız və yalnız Optimalda. Vaxt dirməyin, ora mütləq gedin. Dostlar, xatırladım ki, Telekomda səs vermə Instagram səhifəsində, Telekomun Instagram səhifəsində səs vermə davam edir. Orada da elə bir Instagramın belə bir yeni bir funksiyası, elə bir əlavəsi var ki, səs verə bilərsiniz. Qalsın, niyə getsin? Bax, Telekomçular da sizin səslərinizi əsli olaraq siz əksəriyyətiniz qalsın desəniz, o zaman Telekom 100 səslə Raufun qalmasına səs göndərəcək. Yox, getsin desəniz, o zaman getsinə 100 səslə Telekom öz dəstəyini verəcək. Əziz dostlar, mən xatırladıram ki, inanılmaz qiymətlərlə, sizi şoka salan qiymətlərlə, siz nəinki mobil telefonları, hətta 9 manatdan başlayan powerbankləri, 4 manatdan başlayan qulaqcıqları, 1 manata isə ekran qovucularını və digər aksesuarları Telekomda ala bilərsiniz. 8 nüvəsi olan 13 megapiksel kamera və 5000 mAh batareyası olan Philips X588 modelini ayda cəmi 41 manata siz əldə edə bilərsiniz. 41 manat ödəməklə, hər ay 41 manat ödəməklə bu gözəl müasir telefon sizin ola bilər. Bu telefonun fərqi odur ki, Soft Blue texnologiyasına malik olmasıdır. Bu texnologiya sizin gözlərinizi telefondan gələn zərərli şüalardan qoruyacaq. Əziz dostlar, diqqət!
Artıq siz Göl Telekomda Instagram səhifəsində də səs verə bilərsiniz, qalsın getsinlər. Siz də orada fəal olun dostlar və bu Philips X 588 nömrəsini, bu telefonu, bu modeli mütləq əldə edin. Həqiqətən də çox fərqli funksiyası var və Göl Telekom sizin yolunuzu gözləyir. Çox sağ olun. Bəli, Vüsalə Kərimova. Mən bir şey qeyd eləmək istəyirəm. Bəli, Raufu şəklinə atanlar içərisində mən varam, amma bir məsələ var ki, əgər bu halda, yəni 8 nəfərik hazırda biz, bu gündən sonra əgər qalan iştirakçılar bir-birinin şəklini atırlarsa, bu o deməkdir ki, onlar həm də o insanları dəstəkləyirlər. Ona görə ki, hamısı həm də bizim hədəfimizdir. Yəni sabah istər Yəni siz Raufu dəstəkləyirsiniz bugün? əslində hər iki iştirakçını Aydındır, Vüsalə axır biz... Mən bir şey təklif eləmək istərdim. Əgər fikir verirsinizsə, Mehriban xanım veriliş başlayandan özünə səs istəmir. O özünü dəstəkləmir. Mən təklif edirəm. Mehriban xanım, siz bilirdiniz ki, Raufun şəklini atmaqla Mehriban xanımlara qarşı çıxırsınız. Bilirdiniz onu, yoxsa yox? Əslində bilirdim, amma mən bir İndi Mehriban xanıma təklif vermək ki, siz də səs istəyin. Bu nə demək? Bu bir ləzzətli müşahidəçi kimi oturub şoya baxmaqdır, yoxsa nədir? Bəs mən onda bir sual etmək istəyirəm iştirakçılar arasında. Bugün belə bir söhbət getdi ki, Mehriban xanımın halı, vəziyyəti biraz yaxşı deyil, təzyiqi yüksəlmişdi və talıb çıxsın, belə çıxır ki, talıb çıxsın, Vüsaləni çıxartsın. Mən də xanımlara sual elədim. Dedim, belə çıxır ki, talibin çıxıb Vüsaləni çıxartması sizə sərfəlidir. Əgər onlara sərfəlidirsə, bugün bu oyundan hansısa iştirakçının yola salınması niyə mənə sərf etməsin ki? Aydındır. Bu aydındır. Bu aydındır və başqa məntiq də yoxdur burada. Aydındır. Dedi ki, Elşad əslində bugün çıxmalı idi ora. Elşad boyun qaçırdı, öz sözünün üstündə durmadı. Ona görə biz də Talıba dedik ki, Talıb sən çıx. Yəni ki, yəni növbə onun, Vüsalə növbə onun olduğuna görə biz onu dedik ki, yəni Siz özünüz çox gözəl bilirsiniz ki, söhbət bax belə oldu. Deyildi ki, Rauf çıxsa, Rauf dedi ki, mən Mehriban xanımı hədəf seçirəm. Mən çünki Raufdan soruşdum ki, hədəfin mən olacamsa, mən niyə sənin şəklini atım? Rauf dedi ki, yox. Onda dedilər ki, bu 2 nəfər Harda? Göl Telekomda harda? Dükkanda? Bəli, dükkanda 4 nəfər, və seçim o 5 olaraq nəfər Mehriban idik. xanım, mən çox üzr, bəli, o olmuşdu. Word Telekomda 5 nəfər idik. Elşadla bir yerdə olan söhbət. Qız 4 qız. Ondan sonra Elşad Xose gəldi. Göl Telekom dükkanındaydınız. Bəli, dükanda və Dünən. Elşad Xose gəldi, yaxınlaşdı. Bax beləcə başladı söhbət eləməyə. Neysə danışdıq. Elşad dedi ki, bax mənim üzüm onun üzü. Qayıt dedi ki, sabah məni çıxardarsınız. Bugün Vüsalədir. Vüsalə də təsdiq eləyə bilər. Bu gün mən sabah çıxacağam. Bəs hədəfin kimdir? Soruşduq. Elşaddan. Bəli, Elşad dedi ki, mən ilk gündən demişəm ki, mənim xanımlarla işim yoxdur. Mənim sadəcə Elşad Xoseyə bir sualım var. Elşad Xose, mən oyun başlayandan bu günə qədər sizə qarşı nəsə bir şeyim olubmu ki, inadla və təkidlə Raufa deyirsiniz ki, çıx, Mehribanı çıxart. Mənim burada olmağım nəyi sizi nə verir? Yəni nə olacaq ki sizə ki, mən buradayam? Yəni mən də bir rəqibəm, düzdür, mən rəqibəm. Sizlə bərabərəm burada. Necə sizin ki ehtiyacınız var maşına? Mənim sizdən çox ehtiyacım var bu maşına. Sizdən çox. Qızlar atışıb alarlar sizə maşın. Hansı qızlar? Deyək, sizin xətrinizi çox istəyən Ulan qızlar. özlərinə maşın alan lazım. Xatun, çox üzr istəyirəm. Mən tez-tez kədərlənəm. Nə qədər özümü yığıb saxlaya bilmişəmsə icazə verin deyim. Və ilk öncə mən tamaşaçılarıma üzümü tuturam. Deyirəm ki, mənim burada qalmağımı istəyirsinizsə, mənə səs verin. Və Raufa üzümü tuturam. Əvvəl böyük kimi. İkinci sənətçi kimi. Üçüncü də daha da böyük bacı kimi. Rauf, xahiş edirəm mənim üzümə bax. Çox xahiş edirəm.
bax, dəfələrlə nə istədin, dedin, mən sənə heç nə demədim. Yenə də o birisi gün, yenə nəsə dedin, yenə sustum. Çox insanlar bilir, kaş ki, bura bağlanan insanlar olsun ki, mən gənclərə həmişə dəstək olmuşam. Həmişə gənclərin əlindən tutmuşam. Yox, mən amma Raufa heç nə eləməmişəm. Tanımırdım mən Rauf'u, amma Rauf'un yanındaydım ən azından. Qoy Rauf özü desin. Rauf, çox xahiş edirəm. Əgər biz tamaşaçını aldatmırıqsa, səndən dönə-dönə xahiş edirəm. Gəl rəqibi dəyiş. Bir böyük kimi səndən xahiş edirəm. Sonra demək ki, Mehriban xanım, demədin. Bax, bu iştirakçıların yanında deyirəm. Gəl rəqibi dəyiş. Mənim daha sənə heç nə deməyəcəm. Heç nə. Bu qədər Murad müəllim. Mehriban xanları var. Bəli. Bəli. Demək, sözün düzü bu, yəni səhnələr tanış idi. Elə bir ki, ikinci veriliş təkrar gedir də. Mən elə o təkrar getməsin deyənə. Bu günləri... Xadı düz istəyirəm. Gəl reklama ayrılaq. Dərhal sonra qayıdırıq bura. Reklamlar. Maşındayıq, hörmətli xanımlar və cənablar və Maşın reality şousu ərzində dostlarımız Stuttgart mağazalı şəbəkəsi xüsusi bir təkliflərlə gəlib Maşın 15-ci yubiley buraxılışına əlaqədar 15 gün ərzində bütün avtomobil ehtiyat hissələrinin topdan satış qiymətinə sizlərə təqdim edir. Dostlar, tələsin. Kampaniya oktyabrın 25-nə qədər davam edəcək. Stuttgart.az saytı ixtiyarınızda və xidmət mərkəzinin, bax bu məlumat mərkəzinin işi düz gecə saat 12-yə kimi davam edir. 12'ye kimi davam edir bu iş və digərləri isə bizim dostlarımız Real Taksi öz Ulduz 3111 xidməti ilə yenə də qarşınıza gəlir, sizinlə bərabər çalışmaq istəyir, sizə xidmət göstərmək istəyir. Düşünün ki, Ulduz 3111 ilə bərabər siz Megafan Megafandan Baku Mola qədər, Megafandan, birisi də Megafan arada yerləşir, düz Baku Mola qədər bu keçmiş qəribə dairəsi ərazisinə getmək 4 manat 50 qəpiyə başa gələcək. 28 moldan Suidman sarayına qədər 3 manat 48 qəpiyə və Gənclik moldan düz Port Bakuya qədər cəmi 2 manat 92 qəpiyə. Bu olduqca yaxşı qiymətlərdir. Ulduz 3111 zəng edin. Qeyd edək ki, iştirakçılarla birlikdə 19 noyabr tarixində 19 oktyabr tarixində saat 2-də Nəcəf Bəy, Yusif Bəyli 1D ünvanında qonaq olacaq. Bu Real Taksinin baş ofisində qonaq olacaq dostlar. Mən xatırladıram ki, şoumuzun dəstəkçiləri sırasında Parfüm de Paris var. Hansı çox maraqlı bir kampaniya ilə gəlir qarşınıza. Parfüm de Paris'in saytı var, www.parfümdeparis.az. Bu saytda ətirlər satılır. Bu ətirlər qiymətləri də çox təəccübləndi hərdən birdən. Bizim alıcılar deyirlər ki, ola bilərmi ki, belə bənşur ətirlər belə ucuz qiymətədir? Ola bilər. Ona görə ki, bu ətirləri birbaşa Parfüm de Paris uzun illərdə Azərbaycana gətirir və Parfüm de Paris deyir ki, bu orijinal ətirləri siz kimdəsə bizim qiymətlərdən ucuz qiymətə tapa bilsəz, orijinal ətirləri biz sizə hədiyyə edirik. Arxayın özlərində və sizi də dəvət edir bu gözəl işə. Və evimizdən gəlmişdi bura. Bugün qonaqlarımız var idi. Evimizdə yeni bir keçmiş bu Master Tibet'in yerində artıq böyük bir evimiz megastoru var. Gəlin baxaq bu süjetə və ondan sonra söhbətimiz davam edəcək. Hər vaxtınız xeyir olsun, hörmətli iştirakçılar. Adım Nigardır. Sizi evimiz ailəsi adından salamlayıram. Bildiyimiz kimi evimiz Azərbaycanda ən böyük ev üçün hər şey daxil tipli yeganə mağazadır. Mağazamızda qonaq və bağça, mətbəx və tekstil, dekor və məişət texnikası şöbələri mövcuddur. Evimizdə siz eviniz üçün hər bir şey tapa bilərsiniz.
Her şeyi tapabilirsiniz. Bir həqiqəti tapmaq çətin olur adətən. Mən bizim gözəl və dəyərli iştirakçılarımızı bura toplayarkən qeyd etdim ki, şəxsən dəvət elədim hamını. Və qeyd etdim ki, mən bura dəvət edərkən oyunun qaydaları haqqında sizə məlumat vermişəm. Elədir yoxsa yox? Hamı bilir. Oyunun qaydaları kimisə narahat edirmi yoxsa yox dostlar? Var belə bir təəssürat ki, oyunun qaydaları fiziki cəhətdən həddən artıq sərtdir və bu qaydalar, iş belə deyim, insan fiziologiyasından ziddir və bu mümkün deyil. Var elə bir şey, yoxsa yoxdur. Və bu qaydalarla siz əlbəttə ki, davranırsınız və bu qaydalar hətta hüquqi tərəfdən bizim kontraktımız əsasında imzalanır və bu hüquqi qiymət verilir bu məsələyə və əlbəttə rahatdır ki, biz bilirik ki, bu oyun əsasında qısa müddət ərzində insanlar bahalı bir hədiyyə sahib çıxırlar. Mənə maraqlı bir fakt var. Bax, indi Elşad dedi burada ki, xatunun əlini götürməyi ilə bağlı bir kadr var. İnternetdə yazdılar ki, belə bir şey var filan filan. Birincisi, sonra düzdür dedi ki, mən özüm görməmişəm, amma belə yazırlar. Digər başqa kim görüb kimin əlinin ya qolunun götürülməsinin maşından? Mən bir sualla müraciət eləmək istəyirəm sizə, Elşada və digərlərinə. Bu dəqiqə haqsızlıq baş verəcək bir hal varmı burada, yoxsa yox? Mən bilən yox. Mən əminliklə sizə deyim ki, dostlar, kameralar, biz özümüz, nəzarətçilər, tamaşaçılar, hətta hamımız, biz bir şounu izləyirik. Sizin əliniz götürüb, qayda pozuntusu nəticəsində şovdan kənarlaşdırmağın ən əsas istəyini özünüzsüz, ha. Yəni, öz marağınızdadır, kimsə əlini götürüb geçsin. Bunu görüb, indiyənə qədər susan insan var mı aranızda? Var, Elşad? Yox, mən görməmişəm. Yəni, bir iradla səsləndi ifadən deyə mən sual verirəm. Burada qayda pozuntusu, yəni sizin görüb, susub demədiyiniz bir şey var mı? Mən sadəcə xatırlatdım bunları ki, hər hansı bir sabahları biz sizin ürək açıq dolu ifadələrinizi hardasa oxuyanda mən sadəcə xatırladım ki, siz buradaydınız və hər hansı bir şey baş verirsə bu dəqiqə deyin, kənarlaşın oyundan və salam. Bununla da məsələni bağlayaq. Okey? Üzr istəyirəm, mən uzananda belə əlim balışın üstündə elə bilirəm ki, maşındayam, əlimi oradan götürmürəm. Reklamlardan öncə nəsə deyirdiniz xatun, buyurun. Reklamlardan öncə onu demək istəyirdim ki, o ki qaldı, biz foto çəkdirmişdik, hələ qonq vurulmamışdı, əllərimizi qoymamışdıq. Hamımız belə maşının ətrafına qoymuşdu, Mehriban xanım qoymamışdı. Əlbəttə ki, bu şərhlər yazırlar, eləyirlər, amma bu elə deyil. Ola bilsin ki, mən əlimi götürən vaxtı olur. Biz ona nəzarətlə bu mövzunu bağladıq. Bağladıq. Onu demək istəyirəm ki, gəlirik bugünkü günə. Bayaq onu demək istəyirdim ki, yəni bugün daha çox belə maraqlı olardı ki, Elşad çıxardı, səs toplayardı, ya Talib Talih, onların da bir rolunu görərdik, bir oyununu görərdik. Ona görə deyirəm ki, yəni bugün eyni hissləri mən yaşamışam ki, Mehriban xanım çıxacaq, Rauf belə. Elşada gəldi, dedi ki, Elşad, sən bugün niyə şəkilvi attırmırsan da? Qayıt dedi ki, mən sizə demişəm ki, mən şəkilimi sonra qadınları çıxarda bilməyəcəm. Yəni ki, ona görə siz mənim şəkilimi attırmaq istəyirsiniz ki, dedim, yox, çıx ora. Məni şəxsən çıxart. Kimisə çıxartmaq istəmirsən, qadın, o sözünü də dandı. Artıq 2 sözünü dandı. Mən başa düşə bilmirəm ki, sonra da Raufu, yəqin ki, o gecədən plan qurmuşdu ki, bugün Rauf çıxacağı bura və Mehriban xanımı kənarlaşdırır. Aydındır. Birincisi, mən çox xahiş edirəm. Hər hansı bir ifadələr deyəndə belə, yəni ifadəni səsləndir. Bilirəm ki, müxtəlif cür bunu qələmə verməyəsən, amma ifadəni söyləyin. Dostlar, mən sadəcə bir sualla müraciət eləmək istəyirəm və bu sual məni çox maraqlandırır. Raufun bura çıxmağını, Raufun şəklini atanlar, Elşaddan təkcə söhbət getmir, ha. Elşad tək bunu elə bilməzdi. Elşad bunu gəldi, qaynatdı, bu məsələni qızışdırdı, amma tək eləmədi ki bunu. Elşadın bugün planının əsasında Raufun bura çıxmağı siz tərəfdən, Raufun şəklini atanlar tərəfdən, Raufun xeyrinə kimi qələmə verilir. Elədir yoxsa yox? Elədir yoxsa yox?
Ona görə ki, istənilən iştirakçı, bugün şoudan uzaqlaşdırılan istənilən iştirakçı həm də bizim hədəfimizdir. Ona görə bu Raufun, yaxud da Mehriban Rauf xeyri xanımın... nədir ümumiyyətlə bura çıxmağı? Vüsalə, Onu ən gözəlini Rauf özü deyə bilər. Rauf sən xeyribədir bura çıxmağı bu gün. Səni inandırdılar ki, sənin xeyrinədir. Çıx, o qalan söhbəti elə qutar. Hə, yəni o yara qaşımaq söhbəti var təbii ki. O da mənim sokral qat. Sokral qatdakı Allahla mənim aramda olan, təmasda olan fikirlər. Oranı qaşıyanda mən yatanmıram. Mən elə bilirəm ki, millətə söz vermişəm və yerində durma. Hərçənd mən jest eləmişəm, bu da lazımlı idi, düzgün idi. Şoumuzun tarixində ilk dəfə olaraq insan açıq-aşkar sənə müraciət elədi və üzr istəyirəm də ifadə, yəni bu doğrudan da baş verdi və insan ikinizin arasında olan söhbətdə öz qürurunu bir kənara qoyub səndən xahiş elədi ki, hədəfini dəyiş. Sən addımın nə olacaq? O sənin haqqındır, heç bir problem yoxdur. Sadəcə olar mı bunu eşidək? Murad bəy, mən Mehriban xanımın özünə də demişəm, mən də bu maşına layiq deyiləm, mən də uduzacam. Amma adım çıxınca canım çıxsın, quzu kəsərəm sizin əllərinizdən öpə-öpə mən sizi yola salacam. Vallah, sizə qurban olaram. 5 dəfə demişəm bu günləri. Buyurun Mehriban xanım. Rauf, inan ki, sənin də bu maşında qalıb mübarizə aparmağı istəyirəm mən. Sadəcə, yenə səndən dönə-dönə xahiş edirəm. Rəqibi dəyiş. Niyə? Çünki yetərincə mən sənə, belə deyək də, açıq qapı qoydum. Mehriban Xanlarova ilə atlandın göyə, düşdün, yəni sözlər düdün. Mən buna dedim, olsun. Qoy, biraz da, belə deyək də, popularlıq gəlsin sənə. Qoy gəlsin, olsun. Bunu mən sənə verdim, amma mən sənə bir söz deməm. Mən yenə dönə-dönə səndən xahişəm. Böyük bacın kimi, nə bileyim, böyük bir sənətçi kimi, nə fikirləşirsən məni fikirləş, amma öz aləmində, öz beyninlə xahiş edirəm. Gəl, rəqibi dəyiş. Mən öz beynimi deyirsinizsə, o öz beynimdə mən uduzmuşam. Rauf, mən istəmirəm sənin uduzmağını. Düzdür, sizə məğlub eləmişəm, amma özüm uduzmuşam və Rauf, vallahi mən mənim sənin içəridə uduzmağını müharibəm var. Bu istəmirəm. oyunda heç kimin, üzr istəyirəm, itkisi baş vermir, heç baxa da bilmirəm. Heç kimin itkisi baş vermir, bu ölüm deyil, bu oyundur. Mehriban xanım, mən sizdən çox üzr istəyirəm, mən bu dəfə onu Onda eləyə Rauf, sən niyə mənə bilmərəm, dedin ki, xahiş iki edirəm, risalələr? siz məni anlayın. Eşitmədim, nə dedi Murad müəllim? Bunu edə bilməyəcəm. Dedi, mən başa düşürəm, əllərinizi öpərəm, amma bunu edə bilməyəcəm. Daxilimdə bir müharibə var. Talib Talih nə deyir? Nəticədən sonra nə deyəcək? %73'dan para geçsin. Rauf kalır. 73'dan %35% sesle 26'dan %65% ses Rauf'a karşıdır. Talib Talih ne diyor bu barədə? Gördüyünüz kimi mən bugün Rauf'a yəni dəstək çıxanların sırasına çıxmadım və o demək deyil ki, tamaşaçılar da şounu yaxşı izləyənlər görür ki, ilk gündən ən çox təzyiq mənə Mehriban xanım tərəfindən olub. Məncə Rauf artıq bir dəfə bu jest edib, sizi çıxartmayıb, bunu edib. İkinci dəfə, yəni mən Raufu heç nəyə təhrik eləmirəm, özü qətiyyətli qərarını verməlidir. Bu oyunda da əlbəttə bunun hər kəsinin haqqı var. Xahiş edirəm, dəyiş hədəfiniz adı bu artıq bu oyunun məncə pozur bu dərəcədə, yəni bir böyük qadın kimi xahiş edirəm, digər belə şeylər. Tamaşaçı kənardan bunu bir qurulmuş tamaşa kimi başa düşür artıq, kiməsə qarşı. Və mən buradan Raufa səslənirəm bir daha ki, artıq Rauf, həqiqətən mən özümə görə demirəm. Mənim tamaşaçıma istəyirəm sən deyəsən ki, bugün mən sənin hədəfin olmayacağım. Mənim özümə yox, tamaşaçıma deyəsən. Talib Talih'in bir dənə dərdi var. Mənə əl vurmayın. Özünüz niyə istəyin, mənə əl vurmayın. Talib Talih ola bilər mi hədəf? Talib, yadıma sal o simfoniyanı. Babababam, babababam, babastəsən. Nə deməkdir o? O deməkdir ki, Talib indi deyir, sən... Mən səni yaxşı, burada başa düşürəm səni. Amma ekran arxasındakı tamaşası səni başa düşmə bilər, qardaş. Mən onu demək istəyirəm. Sən çox mərifətli oğlansan, çöldə də mən səninlə dostluq eləyəcəm. Bəs deyil sənə bu qədər. Kimə söz verirəm, səninlə oturub dururam da, səninlə kasab dönərin şeyini bölürük də, çörəyini.
Yani bu bir sözdür mü ki yani? Talib değil. Murad bəy, mən üzr istəyirəm. Mən o jesti eləməli idim. Mən yalan söz verib eləməmək söhbəti olmayıb məndə. İnki Talib indi mən. Talib hər şey normaldır. Qardaşım, əzizim. Mən rahatam. Yəni mən ekran qarşısında oturan Rahat da tamaşaçılar gedib üçün dedim. yatacaqsan sən. Narahat olma. Özü Mən özüm narahat deyiləm, Rauf. İstəyirsən işığı da Mən söndürərəm. səni hər gün burada görürəm, amma tamaşaçı... Başka narahat olan var mı aranızda? Başka narahat olanlar var mı aranızda dostlar? Yok. Hiç kim narahat değil. Narahat olan elə dediği kimi. Narahat olanlar bu dəqiqə həqiqətən də narahat olanlar bizim iştirakçıların özləridir. Bəli. Raufun belə qərar verməyin garantiyasını Elşad Xose verdi. Elşad Xose yaxınlaşıb hamıya üzləndi. Dedi ki, şəkil atılır və hamı ondan soruşdu. Elşad, Raufun qərarı dəyişsə birdən ha. Elşad dedi ki, o zaman çağırdı Raufu. Dedi, Rauf, hamı səndən çox qərarı dəyişəcək. Rauf dedi, yox. Burada sadəcə vasitəçi yol oynadı Elşad. Buyur Elşad. Murad, biz bugün səhər oteldən çıxanda mən yaxınlaşdım xanımlara və sorğu keçirtdim sizdən başqa olan xanımlara və sorğu keçirtdim. Yox, bu xanımla da ilk qadın parodiyaçı ilə də danışmamışdım. Vüsalə ilə danışdım. Dedim Vüsalə bugün dedim Vüsalə mən bu günləri Rauf çıxsa Mehriban xanıma hədəf tutsa sən ona dəstək olacaqsan, Mehriban xanıma dəstək olacaqsan. Dedi ki, fərq etməz. Yəni mənə toxunmurlarsa mənə fərq etməz. Həmçində Vüsalə elə dedi. Vüsalə indi sözün üstündə hər halda dayanıb. Raufun da şəklini atdı və dəstək də istədi ona. Amma yəni o işə qalanda Mehriban xanım heç qızların özünə də sərf eləmir, belə baxanda. Çünki onlar da rəqib. Nəinki Mehriban xanım? Talib heç kimi sərf. Elşad sən özün də heç sərf eləmirsən, digərləri də əzim. Eyni vəziyyət. Mehriban xanım mənə inciyir ki, yəni Mehriban xanım bu oyundur. Siz qadınlar briqadasının başçısınız. Biz sizi ləğv eləməliyik ki, oyunumuz rahat geçsin. Burada inciməli nə var ki? Mən sizə nəsə demişəm və ya deməmişəm. Mənim sizə çox böyük hörmətim var və sözün açığı Rauf ilk dəfə seçimini dəyişəndə mən Raufdan incidim. Aramızda soyuqluq yarandı, amma sonradan yenə də danışdıq. Yenə də biz dostuq. Nə qədər də olmasa biz dostuq və necə Rauf mənə deyib bu oyunda sona qədər mən səninləyəm. Mən də Raufa demişəm ki, bu oyunda sona qədər mən səninləyəm. Bəli, Mehriban xanımlara buyurun. Mən belə başa düşürəm ki, yəni Vüsalə Əlizadə və Vüsalə Kərimova Raufa dəstəkdilər. Niyə? Niyəsini də açıqlayacağım. Yox, Raufun şəxsən ağzından çıxan sözü deyirəm. Mənim halım pis idi burada oturanda. Rauf, xahiş eləyirəm. Yəni mən deyirəmsə, sənin ixtiyarın yoxdur ki, bu halda deyəsən ki, mən bu sözü deməmişəm. Sən fakt o sözü mənə dedin ki, iki Vüsalələr deyir ki, gəl şəkil və atırıq, Mehribanı çıxardaq. Hansı ki, mən dünən və neçə gün bundan qabaq hər kəsin yanındaydım. Hər kəsə. Ən azından mənim də tamaşaçılarım 2, 3, 4, bilməm 5, 6, kimin üçün istəyəndə mütləq ki, səs göndərib. Xahiş edirəm. Rauf olub elə bir şey. Diqqət, stop. Elə məqamın söhbətidir ki, Mehriban xanım, siz orada başqa adam var idi. Yəni biz başqa söhbət eləyirdik. İndi bunun açıqlaması xahiş edirəm. Mən axı səndən soruşdum. Kulis arxası bu söhbət. Biri var oyun içi, bu kulis arxası söhbətidir. Kulis arxası deyil, orada biz kamerada çəkib. Burada bütün kulis arxası ortalıqdadır. Mən yenə Var idi elə söhbət yoxsa yox? İki Vüsalələr siz... Heç danışmamışam, onlar... Murad bəy, Elşad İxtiyarlar var ha, edib bilərsiniz ki, yox. Haqqınız da, ixtiyarınız var tam olaraq. Sizə, Murad müəllim, necə olub? Səhər-səhər biz oteldən çıxarkən, aşağıda foyedə, mənə Elşad, mən və Vüsalə ikimizə dedi ki, əgər Raufun şəklini biz istəyirik ataq, mən dərhal ona sual verdim ki, çünki Rauf dünən mənim adımı çəkib. Bunu eşitmişəm, elə sizin özünüzdən eşitmişəm. mən Mən istəmirəm təkrarlanaqmış orada. Biz konkret sual veririk və konkret bir cavab. Siz ikiniz... Demək istəyirəm ki, çox üzr istəyirəm. Mehriban xanımın danışdığı kimi olmayıb o.
biz təklif eləyək ki, Raufun şəklini atırıq. Rauf Mehriban xanımı çıxartsın. niyə demirsən? Belə şey Mehriban olmuyor. xanım deyir ki, Rauf yaxınlaşıb mənə dedi ki, belə bir şey var. Yaxınlaşıb Orada demədim, başqa- müəllim, bax orada oturmuşdum. Bəli, dedi ki, iki müsalə dedi ki, atılış şəkli Mehriban xanımı çıxart. Mən Mehriban xanıma dedim ki, xatun canım, bir də... O deyib mənə. Rauf yalan danışırdı. Yox, mən... Prof, mən var idim söhbətdə. Mən Mən qoyum gələndə sizin Elşadla Kərimova söhbət eləyirdi. Gəldim oturum dedilər Mehriban xanıma dəstəksən əvvəlki kimi. Mən bu situasiyanı bilirəm ki, mənim şəklim olacaq. Aydın, xatun deyir, təzə söz deyəcəm. Murad müəllim, Yeni icad olunmuş söz olacaq yoxsa? Yox, elə demək, sonra qadın paradisti ilə ilk Azərbaycanda qadın paradistinə yaxınlaşdı. Qayıtdı mənə dedi ki, xatun, bu günləri bəs Raufun şəklini atırıq. O da Mehriban xanımı çıxardı. Mən qızlarla danışmışam. Onlar bu işə qarışmayacaq. Sən nə deyirsən? Mən də dedim ki, qeyd işinlə məşğul ol. Sən mənə elə dedim mən. Sonra onu fırlatdı. Sonra gəldim qızlarla. Hə, mənə heç kəs ağıl qoya bilməz. Mən sənin qədər işçim var yanımda, işlədirəm. 2 dənə gəldim qızlara dedim ki, qızlar siz niyə belə söz demişsiniz? Niyə görə belə söz demişsiniz? Vüsalə mənə deyir, xatun, mən belə söz deməmişəm. Mən ona inandım. Vüsalə dedi ki, belə olub, belə şey olmayıb. Başa indi özünüz cavab verin, qurban olun. İstəyəcəksən Mehriban xanımın qalmağı üçün. Dedim, mən dünən çıxmışam səs vermədən. Danışdığı kimi olub. Mehriban xanımın dediyi kimi yox, Elşadın danışdığı kimi olub. Yəqin ki, bizim səsimiz yazılıb. Əgər o səs varsa, onun... Olan varsa göstərərsiniz, baxarıq görək nə var, nə yox orada. O səsi, yəni bu Mən Raufun sadəcə xatırladım ki, hamı burada oturub deyir, biz çörək kəsilir. Həqiqətən də çörək kəsilir, hətta ət də kəsilir. Dostlar, ən gözəl, ən düzgün işləyən saatlar ancaq mədədədir. Əgər mədəniz sizə yemək vaxtı olduğunu xatırladırsa, dərhal Taksim kebaba zəng vuraraq Türk mətbəxinin ləzzət yeməklərini sifariş edə bilərsiniz. 050 654 07 07. Hər gün saat 11:30-dan 12 yarısından günorta gecə saat 9-a qədər Taksim kebab sizi qapıya dək yeməklərini qapıya dək çatdırılmasını edir. Business lunch iş adamlarının nahar zamanı ləzzətli və doyumlu yemək üçün üst vaxtdır. Hər gün saat 12:30-dan, yəni 1-in yarısından düz günorta saat 3-ə kimi doyumlu, sərfəli business lunch menüsü iş yoldaşlarınızla birlikdə qonaq ola bilərsiniz. Filiallar 7-ci mikrorayonun, bu da Bolluq bazarının yanı. Bir də Gənclik Mall 3-cü mərtəbə. Hər gün ləzzətlə yolunuzu gözləyirlər. Taksim kebab. Çox sağ olsunlar. Hər zaman uşaqlar qurbaşırlar, danışırlar və bu rahatlıq içində olmalıdırlar ki, rahat gəl orada görüşək. Artıq bizim görüş nöqtəmiz də var. Pierre Cardin otağı. Pierre Cardin otağında doğrudan da çox gözəl və mükəmməl, rahat mebellər var ki, bu mebelləri alan insan valla sanki oturub şirin-şirin söhbətlər eşitmək istəyir. Elə yaxın gəlin əziz dostlar, Pierre Cardin sizə gözəl, mükəmməl bir imkan verir. Artıq Pierre Cardin dükanına getməyə bilərsiniz. Bilirsiniz, mebel sevirsiniz, Pierre Cardin mebelləri bəyənirsiniz. İndi işdir, yolunuz o tərəfə düşmürsə, bu keçmiş inqilab, indiki akademik Həsən Əliyev küçəsində düşmürsə, düşənə qədər o zaman siz WhatsApp nömrəsinə 051 440 04 49 440 04 49 nömrəsinə müraciət edirsiniz və Pierre Cardin mebel cəmi bir telefon qədər sizə yaxın olur. Belə ki, heç bir yerə getmədən WhatsApp vasitəsilə Pierre Cardin bütün mebel modelləri ilə tanış ola bilərsiniz. Ondan başqa, Pierre Cardin'in dizaynerləri özləri gedib sizin evinizə baxıb, sizə uyğun Pierre Cardin mebellərini mütləq təklif etməyə hazırdır. Belə başqa xidmət hardasa var, yoxsa yox? Belə bir xidmət var bir başqa yerdə. Özləri gəlirlər, sizə görə mebelləri seçirlər, sizə uyğun bir qiymətlərdən təklif edirlər və bununla da artıq siz Pierre Cardin rahat, gözəl, mükəmməl və müasir mebellərin sahibi olursunuz. Dostlar, bugün çox vacib bir gün idi bizim üçün də, ona görə ki, dəyərli insanlar qonaqlarımız idi. Biz iştirakçıların bu sinir sistemi və digər fizioloji cəhətdən finala hazırlıq dövrü artıq başlayıb. Və bunun üçün də peşəkar insanların dəstəyi, peşəkar həkimlərin dəstəyi bizə çox vacib idi. Mən qeyd etmişdim ki, bir neçə gün bundan öncə Milli Onkologiya Mərkəzinin rəhbərliyinin ideyası əsasında Azərbaycanın paytaxtı Bakı şəhərinin tam insanlar toplaşdığı böyük bir yerlərdə ticarət mərkəzlərində də xüsusi bir təbliğat kampaniyası keçirdi müəyyən bir çətinliklərlə bağlı, bu qadınlara aid olan məsələlərlə.
Milli Onkologiya Mərkəzinin bugün peşəkar həkim heyəti bugün qonağımız idi. Başda Azad müəllim Kərimli olmaqla bu baş həkim, baş onkoloq olmaqla bütün gözəl bir heyət bizimlə bərabər idi. Məcid Ağayev travmatoloq, ortoped, Aytən Əliyeva baş boyun onkoloq, Səidə xanım Kərimova nevropatoloq, Aynur xanım Bağırzadə radioloq, Günel xanım Məmmədova mamoloq və Günel xanım Əsədova dermatoloq. Və bu həkimlərin ona görə adlarını çəkirəm ki, bu böyük peşəkarların qəbuluna düşmək belə çətin olsa da belə bugün sağ olsunlar, gəldilər bura bizimlə bərabər vaxt keçirdilər, iştirakçıların müayinəsini keçirdilər. Mən fürsətdən istifadə edib Milli Onkologiya Mərkəzinin rəhbəri, böyük gözəl ziyalımız akademik Cəmil müəllim Əliyevə öz dərin təşəkkürümü bildirirəm və bu alqışlar bizim peşəkar həkimlərimizə sağ olsunlar. Allah onları möhkəm eləsin. Gəlin süjetə baxaq. Salam, biz Milli Onkologiya Mərkəzinin kiçik səyyar bir həkimlərdən ibarət dəstəsi bizim maşın şounun iştirakçılarını birinci olaraq bugün müstəqilliyimizin 26-cı il dönümü münasibətilə təbrik edirik. Biz izləyirik sizin maşın şounun bütün gedişini və əlbəttə ki, bizim incə məxluqlarımız biz də çox istəyərdik ki, qurban olum Allaha onlardan birinə nəsib eləsin. Və bizim gəlişimizin məqsədi yüngülcə də olsa balaca sizindən bir profilaktik baxış keçirməkdən ibarətdir. Bir daha Milli Onkologiya Mərkəzinin həkimlərinə təşəkkürümüzü bildirir və bizim bax bu qızlarımızın qeyd etdiyi kimi Biotech-ə dərin təşəkkürlər var. Əziz dostlar, Biotech Skalp estetik mikropigmentasiyada Azərbaycan təqdim edir. Bu seyrək saçlar problemi ilə üzləşən insanlar üçün çox gözəl əlverişli bir imkandır. Bu müasir Amerikada artıq icad olmuş, artıq dünyaya gələn skalp estetik mikropigmentasiya prosedurlarıdır ki, bu prosedurların qalıcılığı 3-5 il müddətində nəzərdə tutulub Azərbaycanda yalnız Biotech-dədir. Biotech-in vahid kol mərkəzi 012 488 08 28 faydalanı zəng vurun və bilin ki, Biotech artıq bu gözəl xidmətlərlə bərabər belə bir müasir xidməti də sizə təqdim edir. Dostlar, ayrılıq reklamlardan dərhal sonra burada müzakirələrimiz və bu münaqişənin qarşı durmanın sonunu izləyəcəyik. Xatun doğudan da deyəsən, mən bilirəm ki, Xatunun verilişi var idi. ATV kanalında. Gedir yoxsa iniyor? Yox, bir illik müqavilə idi, yəni ona görə. Bizim produksiyadan inşallah işini davam edəyək. İnşallah. Böyük məmnuniyyətlə çox gözəl, maraqlı söhbətimiz oldu. Əziz dostlar, mən xatırladıram ki, bu müddət ərzində bizim bax bu dəmir parçası adlandırdılar. Vallah maldır, mala görə falan deyir, odur, budur, bu əmlakdır, əmlaka görə adam belə edəməz. Amma söhbət nə olursa olsun, ham əlini maşının üstündən qoyub, heç yerə tərpətmə niyyətində yoxdular. Ona görə ki, Nurgün Motorsun 1996-cı ildən Azərbaycan bazarına məhz bu avtomobillerin gəlişi böyük bir mağa səbəbdir. İndiyənə qədər Nissan avtomobilləri Azərbaycanda Nurgün Motor sayəsində. Nurgün Motorsun salonlarından alınan hər bir avtomobilə 5 il və ya 155.000 kilometr zəmanət verilir. Nissan Altima avtomobilindən başqa siz az büdcəli lakin segmentində lider olan Nissan Sentra, əfsanəvi Nissan Patrol və Yapon keyfiyyəti təcəssüm etdirən digər modelləri də münasib şərtlər və leasinglə əldə edə bilərsiniz. Nurgün Motors ilk gündən bizimlə bərabər. Dərin təşəkkürlər. Nissana, Nurgün Motorsa minnətdarım. Xatırladıram ki, şoumuzun tərk edən insanlar artıq o gecə bizimlə deyirlər, öz evlərinə gedirlər. Əlbəttə bu sevinç üçün bir səbəbdir, amma digər tərəfdən kədərlənirlər. Ona görə ki, biz
Pullman Baku City Resort otelini seçdi və daxili və xarici hovuz, fitness studiya, dəbdəbəli müalicə otaqları və böyük spa mərkəzi məhz Pullmanda yerləşir. Şəhərdən uzağa çıxmadan gedə biləcəyiniz akvapark, konsert zalı, əyləncə mərkəzi olan Pullman Baku həm biznes, həm də istirahət üçün ən gözəl bir məkandır. Dostlar, xatırladıram ki, 012 538 90 nömrəsinə zəng vursanız, o zaman siz də qonaqlarınızı və ya özünüz Pullman'da gözəl vaxt geçirə bilərsiniz. Pullman Baku City Resort Hotel, minnətdarım. Bugün iştirakçılar, baxmayaraq ki, müxtəlif gün ərzində xatırladıram ki, gün ərzində Mehriban xanımın səhhəti ilə bağlı yenə deyirəm, böyük bir problemlər vardı və bugün də eynəkdə dayanmağının səbəbi də elə o günorta keçdiyi müəyyən bir sarsıntılar. Amma gün ərzində hətta bir vaxt tapdıq ki, iştirakçılarla bərabər tamaşaçılarla da görüşək. Bugün Greenwich'e getmişdik, Park Bulvara. Oradaydıq və gəlin o süjetə baxaq. Diqqət ekranlara. Hoşunuza geldi mi saatler ve digeler ha? Elə gözəl bizə saatlar hədiyyə elədilər. Çox sağ olsunlar, minnətdaram. Hörmətiniz artıq olsun. Sizə bol müştəri arzu edirəm. Çox gözəl. Bu deyil, amma o bizə. Ve bu da bende de bugün de Greenwich saatler. Elə Greenwich saatlerine baka biz hatırladırıq ki, şovumuzun sonuna çok az vaxt qalır. Mən bugün ilkini eşitməmişəm. İlkin necə? İlkin nəticələr gəlib baxaq görə vəziyyət nə yerə gəlib çıxdı? Bu dəqiqə 60,100 bəli. Ürəklə irəlilər. Bəli, Talib, buyur. Çox heyrətlənirəm valla. Çox heyrətlənirəm. İlk oyun günü mənim burada getməyimə xəlvətə bir plan qurulanda Mehriban xanım maşının qabağına dayanıb deyirdi: "Hə, kişilər, dillənin, danışın. 9 kişiyə qarşı tək oynayıram. Bugün bir nəfər gənc oğlana aciz ana yalvarır. Bunu necə özünüzə sığışdırırsınız?" Deməzdim ki, yalvarır. Talib, yalvarır biraz belə dərin sözdür. Lap belə digər tərəfdən. Bəli. Murad bəy, Talib, çox sağ ol ki, tərəfimi saxladın, amma elə eləməyə biz birincisi mədəniyyət və incəsənət xadimləriyik. Biz biraz eləməyək, mən kameraya da işləmirəm, doğru deyirəm. Ona da yenə başlıqda deyirəm, mədəni oynayaq. Keçən fə özüm kobudluq eləmişəm, başa düşmüşəm ki, bu kobudluqdur. Eləmə Talib, çox sağ ol ki, tərəfimdəsən, öpürəm səni. Səninlə dost olacam mən 100%. Bir şey deyim. Bəli. Mən bu sözlər deyim, o demək deyil ki, mən tamaşaçılarımı Raufun xeyrinə səs istəyirəm. Çünki sonra deyilməsin ki, 3 gün əvvəl kişilər birləşdi, Mehriban xanıma çıxdı. Mən ona görə bir tərəf qalıram. Bir tərəf qalırsa? Yəni səs istəmirəm Raufun. Aydındır. İlkin nə deyir, ilkin? Mən bayaq dedim, Raufa da dedim, bayaq söhbət olanda ki, Raufun şəklini ataq və Rauf çıxsın Mehriban xanımı vursun. Mən etiraz elədim. Valla dedim, səhhəti ilə bağlı problem var, gəl bugün onun üstünə getməyək. Amma Raufu da başa düşürəm, çünki dedi ki, məni insanlar qınayır. Mən qınaq altında qalmaq istəmirəm, içimdə bir gərginliyim var.
O da Mehriban xanlar bir düşmən falandır. Qınıyır, qınıyır. Kim qınıyır? balaca o seçimi ki keçən dəfə dəyişdi, ona görə bir balaca insanlar üstünə gəldi. Biz onu gördük, şahidi olduq. Yəni çölə çıxanda falan sponsor yanına gedəndə deyirlər ki, bəs sən niyə belə elədin? Mən sənin üçün SMS göndərmişdim. Yəqin o bir narahatçılıq. Yəni bütün bu insanlar Mehriban xanlar onu yedməyini istirdi. Belə çıxır. Valla nə baş verə bilmirəm, amma Raufa çox adam deyirdi. Yəqin ki ona görə də o fikrin dəyişmək istəyir. Raufun vəziyyətini hamıdan yaxşı anlayan burada yalnız mənəm. Yox, onu can dostu Elşad ola bilər. Onun şəklini Vüsalə, İlkin və digər Vüsalə... Siz atmamışsınız bugün. Siz Raufun şəklini atmamışsınız və kimi atın? Ona görə mənim adım hallananda mən çox narahat oldum və Rafa burada dəfələrlə reklam fasiləsinə yaxınlaşdım. Dedim ki, Raf, hər kəs bilir ki, mən əvvəldən demişəm ki, mən sözümü danan insan deyiləm. Demişəm, Mehriban xanıma dəstəyim. İndi mənim də adım hallanır. Deyir, onu sonra həll eləyərik, elə şey olmayıb. Amma mən çox narahatam. Tamaşaçılar elə bilməsin ki, mən 200... Demirəm, olmayıb demirəm. Burası Vüsaləyə nəyə görə dedim, indi girişmə, oynayım Mehriban xanımla, bu ona görə. Vüsalə atmayıb sənin şəklini. Yo. Hə. İlkin sən də atmamışsın. Yox, biz atmamışıq. 3 dənə şəkil. Talib Talib, Vüsalə, İlşad Xosi. Bildim də Kərimov əlbəttə. Sadəcə Vüsalə Əlizadə nəyə görə işləyirəm? Çünki səhər mən düşəndə oteldən foyedə dayananda nəsə söhbət getdi ki, sənin Rauf şəklin atılsın. Ona görə mən gəldim, gördüm Elşad Xosi, o biri Vüsalə Kərimova, bir də bu Vüsalə. Sən razıydın ondan yoxsa yox? Açığı oynamağını oynayardım, amma bu günə yox da, heç olmasa 2-3 gün dözmək olardı əslində. Ya bu sənin dediyin elə mən dediyimi sübut edir də. Səni vadar elədilər. Səni bugün bura çıxmağa vadar elədilər. Mən soruşmuşam ki, Rauf, əmin sən o səsi yenə yığacaqsan, boş yerə hədər getmə bugün. Yox, boş yerə hədər getmə deyəndə birimiz o udacaq, birimiz... Mən yenə də deyirəm, mən Mehriban xanıma... Rauf, bir sən mən sən deyimi deyir, bax o sözü deyəndə birimiz udacaq. Mən həmişə bu... Yəni pis uduzaram, nə olar ki də uduzum. Yox, bir sən söhbət nə deyir? Başqa bir şeydə söhbət gedir. Söhbət ondan gedir ki, mən həmişə bu ifadələri eşidəndə həmişə deyirəm ki, bu şounu tərk edən insanlar var idi. Onlar da sizə baxır. Onlar da sizə baxır, deyir ki, abala, onda məni niyə çıxardırdınız? Sizin üçün bu əhəmiyyətsiz o qədər. Çıxaram, uduzaram. Bax, bunlar olandan sonra o çıxanlar var ha. Onlar da bugün sizə bax, onu yaddan çıxartmayın. Ülviyə Alovlu sizə baxır, hansı ki, dünənləri hamınız tərəfdən onu tək qoydunuz. Açıq deyil də, tək qoydunuz. Həm siz, həm də çox maraldır ki, əyləşən tamaşaçılardır. O tək çıxdı. Ondan qabaq digəri və İlqar Mikayıloğlu, hansı ki, burada heç imkan vermədiniz danışsın. Bir anda belə İlqar Mikayıloğlu geçsin, ya o birisi geçsin, ya bu birisi geçsin. Xadın, bağışla. Buyurun. Ola bilərmi ki, əgər Rauf səs toplayarsa, Mehriban xanımın əvəzinə kimsə burada çıxmaq istəyər. Belə olarsa Mehriban xanım qala bilərmi? Hə. Qala bilərmi Mehriban xanım həmin vaxtda? Mən verirəm. Yox, bir dəqiqə, diqqət. Mən xatırladıram ki, dostlar, qaydalara görə bu həqiqətən də kimsə əlini götürüb getsə belə, seçimdən öncə və səs toplayandan sonra o seçim etməmişdən qabaq kimsə əlini götürüb getsə belə, o sayılmır ki, bilirsiniz üçün, vəssalam, bununla da... Rauf deyə bilər ki, bəli, siz əlinizi götürürsünüz, yaxşı, qoy bugün olmasın, sabah olsun. Amma bu qərarı gəlin Raufdan da soruşaq. Bu çox vacibdir. Rauf, işdir, sən səs topladığın halda inşallah. Gəlib burada Mehriban xanımın adını çəkməkdən öncə kimsə əlini götürsə, sən bunu bugünün çıxan iştirakçısı kimi qəbul edib kifayətlənərsənmi? Xeyr. Bu da sizə cavab. Yəni əlinizi götürsəz belə, onsuz da Mehriban xanlarımın adını çəkəcək. İnsan konkret hədəflə istiqamətlənib bura. Bugün iştirakçılarımız, mən neçə gündür qeyd edirəm, gözəl bir kitab mağazalar şəbəkəsi açılıb Azərbaycan paytaxtında və Gəncədə də artıq biri də var. Bu Librafdan söhbət gedir. Dostlar, mən həqiqətən heyran oldum bu gözəl məkana və orada təqdim olunan kitablara. Siz də Librafa üst tutun, baxın, görün mən dediklərimi şahid olun. Bugün biz Librafın qonağı idik. Gəlin diqqətlə baxaq.
aparıcısı Murat Dadaşov. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar, hörmətli tamaşaçılar, əziz həmvətənlər. Axşamınız xeyir olsun. Bugün 18 oktyabr Azərbaycan Dövlət Müstəqilliyi günüdür. 26 il əvvəl xalqımız azadlıq eşqi ilə dolu bir mübarizəsi sayəsində bu şərəfli yola qədəm qoydu. Həmin yol məmləkətimizin tarixində və hər bir ölkə və vətəndaşının taleyində yeni mərhələyə qədəm qoydu. Nəticədə bugün dünya qarşısında abad, firavan və işıqlı gələcəyə malik müstəqil Azərbaycan adlı mükəmməl bir əsər var. M Group Production olaraq öz adımızdan buradakı iştirakçılarıq. Sağ olsunlar uşaqlar. Burada Elşad Qosen bir şəkli vardı. Gənc Stalindən. Tabii, mən belə oxşarlıq doğrudan da görməmişəm. Elə bildilər ki, Elşad Qosen haqqında bir kitab buraxılır. Doğrudan. Görürsən. Stalinə bir alqış gəlsin, zəhmət olsun. Dostlar, mən xahiş edərdim ki, indi tarixi personajlar var ki, onların ümumiyyətlə fəaliyyəti və digəri böyük bir suallar yaradır. Elə Stalin də onlardan biridir. Mənim üçün indiyə qədər böyük bir sualdır və mənfi tərəfə yönəlmiş bir insandır. Neyse, ola bilsin və bunu tarixi məsələdir və dərin bir məsələdir. Dostlar, mən sadəcə xatırladıram ki, Maşın Reality Showusunda biz bugün Rauf Əhmədov və öz təqidi ilə mən dəfələrlə yaxınlaşdım və bu sualın yeganə cavabı, hədəfin kimdir? Mehriban Xanlarova sualına cavab tapacağıq və ya əksinə tapmayacağıq. Mən xatırladıram ki, şoumuza dəstək olanlar sırasında bizim Bravo Hipermarketi var ki, ürəklər al deyir. Bravo Hipermarketində bugün Baku Shopping Festival şəhərimizdə start verib artıq neçə gündür və Bravo Hipermarketində də bu möhtəşəm bir tədbirə qoşulub 15 noyabr tarixindən kimi Bravo Hipermarketində çox geniş çeşidli qeyri-qida məhsullarını xüsusi indirimlərlə əldə edə bilərsiniz. Bundan başqa alınan məhsullara tax-free imkanında əldə edəcəksiniz. Yəni ödəniş etdiyiniz məbləğin bir hissəsini sizə geri qaytaracaqlar. Baku Shopping Festival çərçivəsində Bravo Hipermarketini mütləq ziyarət edin, çünki indi əsl alış-veriş zamanıdır. Əhmədli qəzəbəsi Ramiz Quliyev küçəsi 4 keçmiş radyo zavod ərazisi iştirakçılarımızla birlikdə, maraqlı xəbərdir. İştirakçılarımızla birlikdə 21 oktyabr tarixində saat 14:00-da Bravo'nun Əhmədli qəzəbəsində Ramiz Quliyev küçəsi 4 ünvanında qonaq olacaq. 21 oktyabr tarixində saat 2-də orada görüşək. Biz keçən dəfə getmişdik. Gözəl bir konsert proqramı gözləyir bizi orada. Bizim iştirakçılarla bərabər çox maraqlı bir vaxt keçirəcək. Keçən dəfə getdik, sağ olsun Əhmədlidə yaşayan bizim tamaşaçılarımız. Hər birinə buradan bir ateşli salamlar Əhmədlidə yaşayan tamaşaçılarımızla o qədər böyük maraqla gəldilər, iştirak edədilər ki, biz sizi yenə də gözləyirik 21 oktyabrda saat 2-də Əhmədlidə. Əziz dostlar, kiminsə bir ürək sözləri, ürək dirək sözləri, kiminsə fikir dəyişkənliyi və filan varmı? Rauf, buyur. Səslən. Mən bir dənə söz demək istəyirəm. Keçən dəfə Mehriban xanıma borcluydım, onun borcunu qaytardım. İndi də söz verdiyim xalqa borcumu mən qaytarmaq istəyirəm. Bunu da Mehriban xanım hədəfimdir mənim, 100%. 100% hədəf Mehriban Xanlarovadır. Mehriban Xanlarova nə deyir bu barədə? Yenə də deyirəm, hədəfi dəyiş. Sonra demək ki, yəni bir böyük kimi sənə demədim. Hədəfi dəyiş və deyir, sonra demək ki, böyük kimi sənə deməmişdim. Hansı bir məxfi bir məsələ varmı Mehriban xanım? Hansı ki? Sonra demək ki... Deyin, Mehriban xanım, əgər məxfi məsələ varsa, elə şovdur deyin. Ya da Murad müəllimin qulağına deyərsiniz sonra. Murad müəllimin qulağına niyə deyirəm? Bəyəm Murad müəllim reality showdur, bizim aparıcımız. Bildim, yəni ki, qıraqda qulağına deyərsiniz ki, xəbəri olsun. Gəlin, nə danışırsa dostlar, mən həmişə o tərəfdarıyım ki, nə baş verirsə, burada baş verirsə, açıq danışılsın. Həqiqətən də bu kəlmə biraz bir tər səsləndi. Yəni, sonra demək ki,
mən sənə deməmişdim. Nəyi? Mənim kripto qatımda gizlənən o sirli nəsə, hansısa şəxsi mənafeyimi nəsə demək istəyirsiniz, ona da icazə verirəm. Deyin, yəni. Heç nə. Sadəcə deyirəm ki, rəqibi dəyiş. Sevirəm sizi, siz çox gözəl xanımsınız. Siz bəlkə də bu maşın şovda ən gözəl xanımsınız. Nəticə bu dəqiqəyə. Gəlin baxaq nəticələrə və görək vəziyyət nə yerdədir. 57,58% səslərin tamaşaçı qalsın deyə kesin deyənlər azlıq təşkil edir. Mənə elə gəlir ki, Rauf, Mehriban xanım dediyi məsələ bəlkə də onunla bağlıdır ki, bugün dostlar, çox xahiş edirəm, bir saniyə diqqətinizi. Mənə elə gəlir ki, Mehriban xanım dediyi məsələ onunla bağlıdır ki, bugün sən qalsan hətta belə, sabah sənin buradan getməyini təşkil edəcəklər. Ola bilər o istiqam, yoxsa Mehriban xanım, bu mənim öz fikrimdir. Bəli. Yəni siz hansısa bir fakt haqqında xəbəriniz var mı? Sirli saxlayırsınız. Kimsə eşitmiş, kimdən nəsə eşitmiş yoxsa elə belə fikrinizdir. Bu üzr istəyirəm, bu Ülviyə Alovlu dünən deyirdi də, bu məsələni bu dünən idi də, yox, mən artıq sırağı günü üzr istəyirəm. Deyirdi ki, Mehriban, bax burada yanırdı, hətta maşının kapotunu əlini vura-vura deyirdi ki, Mehriban xanım, siz üzr istəyirəm, siz çox şey başa düşmürsünüz burada, hər şey sizə qarşıdır, qızlar da hətta sizə qarşıdır, yanınızdadır bu sözü. Siz amma o anda xanımlarla bərabər idin, qızlarla bərabər idiniz və o siz eşitdiniz, amma Ülviyyənin dediklərində çox böyük həqiqət var idi, ha. İndi inanırsınız onun dediklərini, yoxsa yenə də razı deyilsiniz? Mən razıyam oyuna, amma mən onun yanına dəfələrlə getdim ki, oyna. Oyunumu apar. Oyna deyəndə siz mənim yanımda oyna, mənim xeyrimə oyna kimi ifadə yoxsa Yəni, o çıxmış da ilk gündən, deyirdim oyna da. Səs də, onu deyirdim. Oyna, o mənədə oyna yox, o səs istə. O cür demişdim, razıyam. Amma hər halda, bugün Ülviyə burada yoxdur, bugün digərlər də yoxdur. Bugün burada qalan yalnız siz, biz, Rauf Əhmədov və Mehriban xanlarovadır. Dostlar, bu arada bir xəbər də var, onu sizə çatdırmaq istəyirəm. Bu yaxın günlərdə, tarixi mən xahiş edib dəqiqləşdirin, 21 oktyabr tarixində böyük boks hadisəsi baş verəcək. Bu da Ukraynanın Krivoy Rog şəhərində. Mən böyük məmnuniyyətlə onu qeyd etmək istəyirəm, böyük sevinclə qeyd etmək istəyirəm ki, Qəbələ klubu, bizim Qəbələ İdman klubunun boksçuları dəvət olunub. KB75 adlı bir klub var Krivoy Rog şəhərində, boks klubu. Onlar bizim Qəbələ klubunun uşaqlarını dəvət ediblər və böyük bir idman yarışı olacaq orada. Möhtəşəm bir idman yarışı olacaq orada. Azərbaycanın şərəfini qoruyan Qəbələ klubunun boksçularıdır. Biz o uşaqlara buradan uğurlar arzulayırıq. İdmançılar indi hal-hazırda bizə baxırlarsa, onlara bir ateşli salamlar Bakıdan, studiyamızdan. Ürəkli olsunlar. Biz sizinləri, bizim əziz boksçularımızı ürəkdən salamlayırıq və hər zaman Azərbaycan idmanının hər uğuruna Azərbaycan xalqı böyük bir sevinclə qarşılayır. Bugün də bax belə bir oyun heç-heçə qutardı, amma bizim üçün sanki bir qələbə idi. Əziz dostlar, məncə Renesans da bir qələbədir. Renesans Palace İnşaat sayəsində böyük bir qələbədir. Biz hər zaman xarici ölkələrdə olarkən böyük kompleksləri görürük və həmişə deyilir, məsələn mən gəzdiyim yerlərdə, olduğum yerlərdə deyirlər ki, premium və həmişə soruşdum bu premium nə fərqləndirir, premiumu digərlərindən. Sən demə artıq bu Renesans Palace'da gördüklərim həqiqətən də premium segmentinə aid olan bir məsələdir. Birincisi, yadda saxlayın ki, bu şəhərin mərkəzindədir bu kompleks. Amma eyni zamanda sakit yerində, Elmlər Akademiyası metrosunun yanındadır. Renesans Palace'ın azdır ki 4000'e yaxın sakinləri olacaq. Orada onlar üçün, sakinlər üçün gözəl bir imkanlar, gözəl bir şərait, böyük bir kommersiya sahələri var. Burada Renesans Palace'ın iş mərkəzləri və kommersiya obyektləri üçün tam 21.000 kvadrat metrlik sahə ayrılır. O Renesans Palace'ın kommersiya obyektlərindən ən əsas üstünləri də ondan ibarətdir ki, şəhərin mərkəzində yerləşməsi hazır qranit fasaddır. Hər tərəfi obyektlərin hündürlüyü 5 metr 40 sant olmaqla da əlbəttə ki, bu obyektlərin məhz öz statusunu seçmiş insanların əhatəsində olmasıdır. Və uşaq bağçası, klinika, bank, Bravo supermarket orada, hər şey orada var. Bu kommersiya sahibkarlar üçün gözəl bir təklifdir.
Artıq kommersiya obyektlərinin bir çoxu sahibkarlar tərəfindən alınıb, amma kommersiya obyektlərini Rensans Palasda icarəyə götürmək olar. Bu da mümkündür. Satış həm nağd, həm də daxili kredit şərtləri ilə həyata keçirilir. Dostlar, yaddan çıxardın. Biznesmenlər üçün gözəl başlanğıc üçün əldə etdiyiniz ən gözəl nailiyyətlər elə Rensans Palasdan başlasın. Telefon 050 715 88 88. Rauf Əhmədov və Mehriban xanlar var. Mən sadəcə bir xırda bir detalı düşünmək istəyirəm sizinlə bərabər. Həmişə belə ehtimallar qururuq. Rauf Əhmədov bugün Mehriban Xanlarovanı şoudan kənarlaşdırandan sonra 3 xanım və 4 cənab qalır. 3 xanım, siz birsiz yoxsa yox? Vüsalə. Dünənlər Vüsalə xanım dedi ki, bağışlayın sözünüzü kəsirəm. Dünən Vüsalə xanım dedi ki, mən tək oynayıram. Ona görə, yəni mən də yəni təkəm, o da tək. Hamımız tək idi, onda belə çıxır. Mən söz verdiyim kimi qadın həmrəyliyini pozmamışam, heç vaxt da pozmaram, verdiyim sözü dönmərəm heç vaxt. Elə ona görə də mən Ülviyə ilə bir duelə çıxmadım, amma hansı ki mən zarafat onu təklif eləmişdim ki, Ülviyə hamı birini götürdü, gəl bizdə, o dedi ki, yox, bizdə yox da, güldü. Və siz birsiz yoxsa yox, onlar suala cavab verir. Mən heç biri ilə problemim yoxdur, yenə də yanlarından dəstəyəm, əgər onlar mənimlə birdilərsə təbii. Mən bu sualı ona görə verirəm ki, yəni siz gözləmirsiniz. Yəni bu dəqiqə danışığınız varmı ki, üçünüz bərabər finala addımlayaq? Var elə bir danışıq? Yox, belə danışıq heç kim eləməyib. Bəs siz uşaqlar, indi Raufla Elşadın arasında münasibətlər möhkəmdir, aydındır. Bəs sizdə necə? Valla mən birinci gündən qruplaşmada olmamışam, amma hamı ilə olmuşam. Çünki hamı mənə çox istəyib deyə. Mən də elə hamı ilə, yəni heç bir qrupda yoxam valla. Bayaq qorxdum, dodağım da çoxladı. Bəli, Vüsalə, qısa deyəcəksinizsə olar. Çox qısa deyəcəm. Vüsalənin dediyini aydınlıq gətirmək istəyirəm. O sözün üstündə durmaq, dürüstlük falan belə anlaşılmasın ki, tamaşaçılar qarşısında mən xanımlarla birlikdəydim, amma bugün xanımlardan ayrılmışam. Sadəcə mən gördüm ki, mən özüm bir tələdəyəm. Və mən bunu aydınlaşdırandan sonra niyə qalım ki o qrupda? Mən ona görə soruşuram ki, indi bu axşam artıq hər şey dəyişəcək. Mehriban xanım şounu tərk edəndən sonra sizdə və getsə, əlbəttə ki, bu hadisələr tam başqa bir minval, başqa istiqamətə gedəcək. Və mən demirəm birləşir, mən sadəcə deyirəm ki, xanımlar və canablar 4 canab 3 xanıma qarşı olsa, kim yaparsa bu xanımlar birliyi artıq parçalanacaq. Sonuncu minnətdarımız yenə də bu arada 25 oktyabra qədər kampaniyasını eləyən Stuttgart'adır. Gözəl avtomobil ehtiyatları. İndi şounu tərk edən insanlar ola bilsin ki, deyəcək yaxşı. Kiminsə maşını var, kiminsə maşını yoxdur, amma gedəcək deyəcək, bax qış gəlir, gələk biraz maşınına da baxaq, maşına nə qədər yaxşı baxsaz, o qədər maşın da sizə yaxşı baxacaq. Bu həm maşın şouda belədir, həm də həyatda. Stuttgart gözəl bir imkanlar yaradır ki, siz də dünyanın məşhur Yaponiya, Koreya və Alman brendlərinin avtomobil ehtiyat hissələrini gözəl qiymətləri əldə edəsiniz. Bunun üçün www.stuttgart.az internet səhifəsinə daxil olun, ünvanları öyrənin. Bax, belə bir müasir gözü ekranlarda, müasir gözəl dükanlar var ki, gəlirsiniz, rahatlıqla detallarınızı seçirsiniz, mükəmməl alırsınız, hətta hədiyyələr də olur orada. 055 353 66 66 Rauf Əhmədov. Vaxtımız azalıb, yaxınlaşın mənim yanıma. Stop. Əziz dostlar, Rauf Əhmədov, yaxınlaşın bura. Rauf Əhmədov bu andan etibarən nə deyildisə artıq deyildi. Bu ana qədər kim nə səs topladısa topladı. Bütün səslər hesablanır və bizə son nəticələri çıxartmaq lazımdır. Rauf Əhmədov bugün bu şouda çox tərənnümlə çox tərəddüdlə bu şouya seçiminə qatıldı, amma seçimi bəlli idi. Biz başa düşürük seçimini, Rauf. Bu elanı insan tez-tez dilinin qurbanı olur da, yəni artıq demişdi və biz bu Santiago Bernabéu, El Clasico və digər kimi məsələ əlbəttə bir sonuna çıxmalıdır və Rauf ona görə də mən əminəm ki, Mehriban xanım da Raufun seçiminə anlamasa da amma başa düşür. Amma yenə də Mehriban Xanlarova
dəfələrlə üst tutdu Raufa ki, Rauf şouda mənim seçimini dəyiş. Raufun bu seçimini dəyişməməyini mən anlayıram. Mən başa düşürəm. Bu dəqiqə Raufun içində nələr varsa Verilişin aparıcısı Murat Dadaşov. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar, hörmətli tamaşaçılar, əziz həmvətənlər. Axşamınız xeyir olsun. Bugün 18 oktyabr Azərbaycan Dövlət Müstəqilliyi günüdür. 26 il əvvəl xalqımız azadlıq eşqi ilə dolu bir mübarizəsi sayəsində bu şərəfli yola qədəm qoydu. Həmin yol məmləkətimizin tarixində və hər bir ölkə vətəndaşının taleyində yeni mərhələyə qədəm qoydu. Nəticədə bugün dünya qarşısında abad, firavan və işıqlı gələcəyə malik müstəqil Azərbaycan adlı mükəmməl bir əsər var. M Group Production olaraq Verilişin aparıcısı Murat Dadaşov. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar, hörmətli tamaşaçılar, əziz həmvətənlər. Axşamınız xeyir olsun. Bugün 18 oktyabr Azərbaycan Dövlət Müstəqilliyi günüdür. 26 il əvvəl xalqımız azadlıq eşqi ilə dolu bir mübarizəsi sayəsində bu şərəfli yola qədəm qoydu. Həmin yol məmləkətimizin tarixində və hər bir ölkə vətəndaşının taleyində yeni mərhələyə qədəm qoydu. Nəticədə bugün dünya qarşısında abad, firavan və işıqlı gələcəyə malik müstəqil Azərbaycan adlı mükəmməl bir əsər var. M Group Production olaraq öz adımızdan, buradakı iştirakçılar, tamaşaçılar adından, hamının adından Azərbaycanımızı, başda Cənab Prezidentimiz İlham Əliyev olmaqla, bütün xalqımızı bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirik. Ölkəmizə saadət dolu günlər və qələbə sevinci ilə hər zaman yaşayırıq. Tanrı Azərbaycanımıza və xalqımıza yar olsun. Əziz dostlar, bu gözəl bir bayram əhval-ruhiyyəsinə, bizim bu gözəl bayram günümüzə bir gözəl xəbər də gəldi. Mən səhv etmirəmsə artıq futbol oyunu bitdi və biz neçə gün burada qeyd etdiyimiz hadisə mən hesab edirəm ki, bugün uğurla başa çatdı. Heçeçe oldu, heçeçe ilə bitdi. Atletico Madrid, Qarabağ. Əlbəttə, Qarabağımız öz meydançasında böyük, nəhəng, illerin nə bilim, böyük bir klubu Atletico Madrid'i Atletico Madrid bizə qalib gələ bilmədi. Öz torpağımızda bu bayram günündə sanki bir bayram yaşatdılar. Çox sağ olsun futbolçularımız, sağ olsun azarkeşlərimiz, sağ olsun Azərbaycan, eşq olsun. Əziz dostlar, xatırladıram ki, bu bayram günündə də biz yenə də canlı yayımdayıq. ATV telekanalında M Group Production bu böyük və çox maraqlı bir televiziya layihəsini təqdim edir. Dostlar, həqiqətən də maraqlıdır. Bir neçə gün bundan öncə, ayın əvvəlində biz 18 iştirakçı ilə
9 kişi, 9 hanımla beraber bu şoya başladık. Hanımlar ve canablar adlandırdık. Bugün ise şovumuzun, belə deyim, tam ortasında 4 hanım ve 4 canabla şovumuzu devam edirik. Vüsale Kerimova. Alkışlarınızla Vüsale Kerimova ekranlarda. Vüsale Kerimova bugün beyaz bir paltarda, ağ libasta gelip karşınıza. Sanki bir sevinç günüdür. Hatun Əliyeva. Hatun her gün farklı giyimlerde, farklı saç düzümlerinde bizi sevindirme. Her defa çönürüm, diyorum ki belki bir başka iştirakçıdır. Belki diğer gayetli şoya. Sen de bəli, değişilen kadınsın. Değişilen kadınsınız ama yeriniz değişmesin. Həmişə şovun axırına kimi qalasınız. İlkin Miskerli. İlkin Miskerli, aktör, komedyant ve çok istedadlı bir şəxs. Rauf Əhmədov.